Hər vaxtınız xeyir olsun. Əziz və hörmətli izləyicilər, hər birinizi salamlayıram. Dəyərli qardaşlar, əziz böyük ailəmiz. Bugünə olan ikinci gözəl uzun metrajlı videomuzun çəkilişinə başlamışıq. Sizlərə birinci çəkilişdə də söz verdik ki, gözəl ikinci çəkiliş çəkəcəyik. Doyunca, sevə-sevə videomuzu inşallah izləyərsiniz. Elə birinci çəkilişdə də gördünüz, şahid olduq ki, həyətimizdə qurban kəsilib Gürcüstanın Muğallı kənd sakini tərəfindən kanalımıza 5 ildir böyük dəstək olan qardaş tərəfindən. O da Allah qurbanımızı qəbul etsin. Və elə birinci çəkilişi izləyənlər gördü ki, Güllü ana kəsilən qurbanlı heyvanın baş ayağını götürdü ki, Samay nənə ürəyi istəyibdi. Güllü ana da Samay nənə üçün bu başı ayağı ütür və inşallah yuyulmuş, təmiz halda aparıb Samaya nəniyə verəcək ki, xaşın pisisin yesin, Allah savaba yazsın, Allah o sanata yazsın inşallah. Allah o qurbanı kəstirən həmişə Allah yolunda nə nəzir, nə qurban, nə niyaz deyirlərsə, hər birimiz də içində qurbanımızı, nəzirimizi, niyazımızı Allah qəbul eləsin. Allah Taala o qurbanı yaradan Allah uzun ömür can sağlığı elədiklərinin bir əmin əvəzin eləsin. Qoca arvadda Allah haqqı günü getdim. Yəşən, elə bana da suab oldu, ona da suab oldu. Tənha qalır, o qədər ağladı ki, mən ağladım, o ağladı. Deyir, sənin gələn yoluna qurban olum, sən nə yaxşı gəldin. Həqiqətən dand olsun Allaha. Nə qədər ürək ağrısı keçirmişəm oradan gələndən bəri. Deyirim, evdə bir sürü külfətlə otururuq, dururuq. Adam özünə yer tapa bilmir. Həqiqətən də indi qoca arvaddır da. Çox çətindir. Baxırsan, görürsən tək tənha oturub yazıq. Neynəsin? Onu da indi Allah dəyməsin balalarına, zadına. O da elə bir qulaq ayağını axtarır da. Deyir, mən bir belə uşaqla deyirəm, gedim belə oturum. Bir yerdə vaxtım ölsün. Allah canınızı sağ eləsin. Allah gözə görünməz. Allah ürək açanların ürəyini açsın həmişə. Qocalara hörmət qoyan, elə bil Allaha hörmət qoyur. Bugündən sonra bizə nə lazımdır? Bir dənə xoş söz. Bir xoş söz eşidək. Nətər deyim. Allah həmişə bizim Allahımızın duası üstümüzdən əksik olmasın hər birimizin. Allah Taala kim nə yolla, kim nə niyyətlə, kim nə ürəyində, qəlbində niyyət tutur, yaxşılıq eləyir. Allah yolunda Allah onu savaba yazsın. Amin. O gözə görünməz Allahdan can sağlığı arzulayıram. Hər birimizə, hər bir baxan gözlər var olsun. Hər bir balalarıma salam deyirəm. Böyüklərə yenə salam deyirəm. Can sağlığı arzulayıram. Allah onların nə qədər ki belə xeyir işlər görürlər, belə qəlblər açırlar. O gözə görünməz Allah. Bu ocaq özü onların həmişə üstündə yar olsun. Hər birinin qəlblərindən keçirib eləyə bilmədiklərinin də Allah əvəzin bilsin. O gözə görünməz Allah bala hər birimizin başından yağsın. Sənin də o balanın axırın xeyir eləsin. Gözə Amin. Görünməz Allah. Sənin də zəhmətin, əziyyətin halal xoşlar olsun. Bax o eləyənlərin də, o zəhmət çəkənlərin də hər birinə uzun ömür, can sağlığı. Əzizlərinin başının üstünə əksik olmasınlar. Allah təşəkkür edirəm. Həmişə var eləsin. O gözə görünməz Allah. Mən o həmişə alqış eləyirəm. And olsun Allaha. Bu oca haqq hər birinə. Nəfəsim təmizdir, qəlbim təmizdir. Allah Taala'dan xoş günlər arzulayıram. Təşəkkür edirəm. Allah köməyin olsun. Məni sayanlara, mənə ana salamı göndərənlərə, məni həmişə o qəlbində, nəzərində tutanların Allah başından xoş gün yağsın. Amin inşallah. Çox sağ olsunlar. Təşəkkür, çox sağ olsunlar. Təşəkkür edirəm. Salamlarımı göndərirəm hər birinə. Sağ ol. Sağ ol anam.
Dostlar, videomuzu beğenin, hər birinizdən dönə-dönə xahişim odur ki, videomuzu beğenip paylaşasınız. Hal-hazırda gördüyünüz kimi heyvanımız hissələrə ayrılır. Hər zaman hörmətli izləyicilər, neçə illər daha doğrusu, neçə illər siz qaryadı kişinin yanında bir köməkçi görürdünüz, ağ sarışqalı oğlan. O da kim idi? Bizim Rafiq qardaşımız. Nədənsə Rafiq qardaş həmişə hörmətli izlədən, nədənsə hər şeyin hazırına gəlib çıxır. Şirniyyatın da, çayın da, mürəbbənin də. Bugün də elə qismət bilmirəm Rafiqdən nə istəyir. Qismət bizim bəlkə Şirvan qismətdir. Ay Rafiq. Yox. Şirvan sakini qismət qardaşımız da var. Allah nə qismət bilsə var. Təşəkkür edirəm, xoş gəlmişsən. Gələn ayaqlarım var olsun. Sən Rafiq mənim üçün həqiqətən sönməz bir ulduzsan. Sən Elşən qardaşını heç vaxtı atmadın. Həmişə arxamda dayandın. Kişi kimi dayandın. Atacaq bir cəhətini görmədim axı atam. Görmədin. Necə bu 30 ildə görmədin? Yox, o ara sıra bir-birimizi olurdu, xırdı-xırdı, o da bir kere şeydi. İlham əminin bir gözəl sözü var. Deyir Rafiq mujikdir. Olanı deyir. And ol Allaha. İlham əmin deyir ki, Rafiq mujikdir. Olanı deyir. Rafiq deyir etibarlı oğlandır. Rafiqə deyir kürək bağlanası oğlandır. Mən buna əziz dostlar, həqiqətən Allah şahiddir ki, oh, döyüşlərin qızğın vaxtında düşmən, mənfur düşmənin tərtərimizə, ağdamımıza, dinç sakinlərimizə top ateşi açarkən gördüm Rafiq həqiqətən qorxmaz oldu. Mənlə çox insanlar, çox oğlanlar getdi o cəhəyanı kəndlərə, o odun alovunsin, amma yarı yoldan qaçanları gördüm. Hətta məni öz maşından aparıb, məni orada səhrada döyüş bölgəsində qoyub özünü qaçırdan oğlanlar gördüm. 7 oğlan mən Rafiqi gördüm ki, yanımda olan heç vaxtı bir dəfə belə pəksinmədi. Bir dəfə belə demədi ki, bəlkə bu atılan mərminin biri gəlib bizə deyər. Rafiq həqiqətən İlham əmim demiş, mujikdir Rafiq, Rafiqdir də bizim proyektdə, bizim bu kanalda 7 Rafiq Rafiqdir ki, hamı tərəfindən çox istənilir. Yəni sözünü deyir əziz dostlar. Rafiq elə bir insandır ki, olanı deyirəm ha, dəfələrlə mənim maşınımdan düşüb qapını vurub deyib, sənin maşının da belə olsun, sənin yeri gəlsə, təbii, misal üçün, təbiidir. Yəni özün də belə olur. Yəni sən maşınına, sən birdən karxıb, haradasa bir, indi yox ha, söhbət proyektdən getmir. Bizim o qaz 31-12 ilə hərlənən vaxtlarımız olub, zamanlıqlarımız olub əziz dostlar. 2014-2015-ci illərdə mağazin, yəni əlimizdə belə deyək 40.000 manat pulumuz olub, mağazin dolu, maşın, amma Rafiq həmişə o sözü mənə deyir ki, deyib sən fikirləşərsən ki, birdən Rafiq sənin, nə bilim, bəlkə də imkanına görə yanındadır, həmişə üzümə deyib ha, ki, sənin imkanın da belə olsun, sənin yeri gəlsə özün də. Mən sənin yanında quru canına görə yanındayım. Bax, bu Rafiqin həqiqətən içindən, ürəyindən gələn istəkdir. Rafiq odur. Bunu biz belə qəbul eləmişik, biz belə görürük. Bir şey deyə bilərəm ki, qonşu, Allah'a qurbanam, Allahdan bizə zəbal gəlməsə bəndədən gəlməz. Yəni, bəndədən özümüzü müdafiə edəcəyik. Düz day Rafiq. Öz Rafiqin maşallah olsun. Çox geniş dostları var, ətrafı var. Həqiqətən deyirəm, hörmətli izləyicilər, maşallah olsun. Yəni, xətirini əziz tutan qardaşlar var ki, elə açıq deyək, məsələn, Rusiya həbsxanalarında, Azərbaycan həbsxanalarında Rafiq üçün yeri gələndə xəçlik pulu da göndərirlər. Yəni bunu silməyə ehtiyac yox ki, Rafiq. Yox, yox, problem yox. Yəni həmişə, vallahi billahi deyirəm ki, xətirini, hörmətini saxlayan qardaşlar var ki, Rafiqə həmişə deyirlər, nə çətinliyim, nə sıxıntı. İçəri pul göndərinə sağ olsun. Amma mən sizə bir söz deyim, əziz dostlar. Bax, bunu da deyirəm. Rafiqə yəni bu sözü yüzlərlə insan deyir, and ol Allah, dəfələrlə də görmüşəm ki, çeliz mənim kartımla, gəl bu 100 manatı Rafiq qardaşımıza çatdır. Amma Rafiq həmişə deyir ki, yəni burada sən varsa, mənim əgər bugün bir siqaretə, bir kontura ehtiyacım varsa, onu sən təmin eləməlisən. Nəinki qıraqdan, kənardan, uzaqda yaşayan qardaşlar. Bax, bunu həmişə Rafiq mənə deyir, yəni deyir, sən varsansa, mən səni necə deyirlər, uşaqlığımız, balaca vaxtımızdan bir yerdə olmuşuq.
Əgər sən bu problemi çözə bilirsənsə, sən birinci eləməlisən. Bu Rafiqin mənə qoyduğu kursdur. Bax, bunu laf belə Varavskoy aləmdə desək, sağ olsun. Həqiqətən mənə ləzzət eləyir. Rafiqin hərəkətləri mənə ləzzət eləyir ki, yəni sən varsansa deməli İlham Məmiyə, Vəfa qardaşa, Ramil qardaşa, Yevlahlı Fuad qardaşa, Padolovskidan Ağzabədəl qardaşa, misal deyirəm, ha bu qardaşları, Sapojni qardaşa, yəni əziyyət vermək olmaz. Sən varsansa burada, deməli, hər hansısa bir sıxıntı, çətinlik varsa, bunu sən aradan qaldırmalısın. Yəni, bana nəsə ehtiyacda demirəm kiməsə, deyirəm eşə, sən yoluna qoy. Sağ ol. Arada, birdən görsə ki, megavaytımız olmur, əziz dostlar. Rafiqin də yəni bir aylıq megavaytı 15 manatdır. 15 deyirsə qalxıb. Yo, 15 deyil. 15-də qarnaysaydı megabayt siz dedi. Hə, sən o elə bir proqramdır üçün, kiməsə demək olmaq üçün internetim yoxdur. Yox, bu dəfə mən deyəcəm, 15 manatla başım söhbətimizi bağlamaq olur. Yəni, mənim öz rahatsızlığım üçün deyirəm, əziz dostlar. Yəni, bu 15 manat mən elə bir Rafiqdən bir ay rahat yaşamağıma gətirib çatdırıq. Baxırıq. Bu görə, bugünkü proqrama baxaq görək, 15 manat bu megabayt məsələsini necə eləyik? Allah ömür versin. Bu da bir zarafatdır. Həqiqətən deyirəm, Rafiq gözü üzüm üzünə, gözü gözünə. Zarafatın gerçək tərəfi də var danışdıqlarının içində, amma yəni bu sənə manayət yoxdur. Yəni bu Allah bütün içərdə olan qardaşların qapısını açsın, çöldə də istər YouTube kanalında olan, istər yəni bu. Ümumiyyətcə bu açıq həyatda Allahın adını çəkin, yaşayan bütün insanların Allah canı sağ olasın. Öpürəm səni, bağırma basıram. Allah qar yadı kişiyə də ömür versin. Bu da mənim, bu da mənim ustamdır. Usta, usta da Rafiqlə, ay Allah, əz dostum. Birdən gördüm ki, qulağıma səs gəlir. Yaxınlaşdım ki, Rafiqlə qar yadı kişi burada bir-birini. Amma qar yadı kişi, Allah tanı sənə. Nətə deyimi? Yox, mən Rafiqi balaca vaxtdan tanıyıram. Kişinin qabiliyyətini, hər şeyini biləm də o. İşi bacarmadığı, bəzi işlər, bax bu işlər Rafiqin işi deyil. Məsəl üçün də heç bax bacarmadı işə. Bilsən niyə? Niyə Rafiqin işi deyil? Üstün başın batanda görürəm ki, çox narahat. Tıncıxırdı, hə. Ağ sarışqa doğru bu taxtdan. Bu da ət dəşdiyən, heyvan kəsən, soyan, bu üstünə qanda sıxdıracaq. Düzdür. Deyə qaydan Rafiqa mənəlini yaralamış istə. Ömür boyu da hörmətli izlərdə deyir, o düşmən ayağa baxar, əstağfurullah. Mən Rafiqin ayağına düşmən kimi yox, qardaş kimi baxıram. Həmişə də gözəl geyimi gözəl olur da. Bax, insanın geyimi, keçimi kulturun olur da. Bu adam kulturun həyat yaşayır. Kulturun həyat yaşayır. Allah ömür versin. Allah anasına, babasına şəfa versin. Sağ ol, sağ ol. Allahdan dua edək ki, Rafiqi nəfər deyil, sıxıntıdan xilas edəsin. Yəni, çətindir. Bir evdə iki xəstənin olması çox çətin bir şeydir. Rafiq, bəlkə də bu həyatda nəfər deyil, əgər bir səhv olubsa, bir günahı olubsa, bu illərdə anasına elədiyi bu xidmətlə Allah təala onu əmin ol, 100% əmin ol ki, o günahların hamısını bağışlayıb. Olur da insan həyatda günah edir, bilmədən bir qarışqanı taxtalayırıq, bilmədən kimisə xətrinə, qəlbinə dəyirik. Yəni, günahsız insan yoxdur bu həyatda. Amma anaya ana müqəddəsdir. Anaya bir stəkan çay verib, ananın necə deyirlər o ağ saçlarını bir sığal çəkmək nə qədər savab işdir. Qaldı da ki, hər gün ana üçün ömrünü, yəni bu 10 ilini Rafiq anasına həsr elədi. Birdən deyirlər ki, yatar xəstədir, üzümüzə demirlər, eşlərin deyir zarımcıdır, Allah özü bilən məsləhətdir, nə bilim, üstü-örtü nəsə deyirlər. O mənim üçün elə deyil, yataqda nə qədər zarımcı olur olsun, mənim gözümün önündə olsun. Sağ ol, ona görə də Allah səni Rafiq. Bu dünyada da, olmasa o dünyada mükafatını mütləq verəcək. Yəni, çalışıb o dünya üçün yaşamaq lazımdır. Mən anam olduğu üçün. Sağ ol, ay Rafiq. Allah ürəyinə görə versin. Allah canı sağlığı versin. İnşallah sağlamlığına qovuşsun. Sən də. Nə bilim, Allah belə məsləhətdir. Bəlkə elə belə məsləhət verir Allah sənə. Bu dünyada yox, o dünya üçün səni mükafatlandıracaq. Yəni, bu dünyada həqiqətən əziyyətlərin çoxdur. İki xəstə ilə baş-başa. Bütün onların hər bir problemini yaşamaq çox çətin bir işdir, Rafiq. Qurana and olsun. Qismət. Çox çətin alanda, bir işdir. Allahdır, verəndə. Nə alıb, nə verirsə şükür Allah bugünə. Allah ürəyini və hərini versin inşallah. Qaqa, necə yerə hazırlayırıq? 12-dir, Rafiq. Ə, 12. Ay. Müəyyən evlər var, Rafiq. Kənddən yuxarı çıxırıq. Yox, demək olar ki, qıraqdır. Kənddən çıxırıq qıraqdır. İndi biraz müasirləşib, şey, qıraqdır. Qapı-qapı belə döyürdük.
El adam da varsın deyirdi, qadın əmini qoymursan yatam. Təpkiləşmişsin zamanda, əhbəh verirsin, al yalan ye. Allah haqqı. Qafı qafı döndü, ye qarşı. Dinlə. Hə, Ruslan, çəkdir şey. Hörmətli izləyicilər, dəyərli qardaşlar, videomuzun bu yerində istərdim bir şad xəbər hər birimizin diqqətinə çatdıram. Bizim kanalımızı 5 ildir izləyib, 5 ildir kanalımıza mənəvi dəstək olan Mingəçevir sakini Sərdar müəllim var olsun. Allah canını sağ eləsin. Bugün Sərdar müəllimin balaca övladı Nurlan balamız 310 bal toplamaqla Energetika mühəndisliyinin fakültəsinə qəbul olunubdur. Təbrik edirəm Sərdar müəllimi, gözün aydın olsun. İnşallah övladınızın uğurları daha bol olsun. Bundan da uca zirvələrə, bundan da gözəl yüksəkliklərdə inşallah gəlsin səsi. Hər bir valideyn əziyyət çəkir övlad üçün, onun təhsili üçün ki, gələcəyə yaxşı olsun. Allah heç bir valideynin əziyyətini, əməyini yerdə qoymasın. Kanalımızda kimlərin övladları ali məktəbə daxil olub, universitetlərə daxil olubdur. Hər birini təbrik edib, hər birinə gözəl, bol-bol nailiyyətlər arzu edirik inşallah. Hörmətli izləyicilər, dəyərli qardaşlar, bacılar, biz artıq kəsilən qurbanlığımızı pay etməyə başladıq. Elə ilk qurban payı qardaşın dediyi kimi bir pay Güllü anamıza verir və Güllü anamızın inşallah duasını eşidəcək. Allah qəbul eləsin. O gözə görünməz Allah min əvəzin versin. Allah yolunda nə nəzir, nə niyaz deyirlərsə Allah qəbul eləsin. Təşəkkür. Allah əvəzin versin sağ canla. Qazandığın yediyin sağ canla yesin. Balasını xoş günlərinə qazancı qismət eləsin. Hər birini Allah Taala sağ eləsin. Təşəkkür. Allah qəbul eləsin. Sağ ol anam. Hörmətli izləyicilər, dəyərli qardaşlar, növbəti qurban payımızdan bir payda neçə ildir paraliş xəstəliyindən əziyyət çəkən Məhluqa nənə üçün verəcəyik. Gördüyünüz bu hamam, bu tikili böyük ailəmizin maddi dəstəyi ilə tikilib Məhluqa xalanın rahatçılığı üçün, yəni neçə illərin evi olmasına baxmayaraq, amma şərait baxımından yəni çox çətindir. Çünki kasıb bir ailədir. Əvvəl hamamlar olub, gördüyünüz kimi həyətin o başında, o da işləmir. Və sağ olsun böyük ailəmiz, böyük ailəmizin müraciətindən sonra bu hamam Məhluqa nənə üçün tikildi. Çox gözəl, yüksək standartlara uyğun. Elə bu dəstəyi də görürsünüz, dəstəkdən bəllidir ki, burada həqiqi xəstəlikdən əziyyət çəkən bir insan yaşayır. Məhluqa nənənin hamamı çox gözəl şəkildə tikilib, var olsun əziyyət çəkən qardaşlarımız, başda Murmansk şəhərində yaşayan Yevlax sakini Eyvaz əmimiz, çünki hamamımızın qapısını, fortuşkasını və tikintisinə də bir neçə dəfə Eyvaz əmimiz dəstək olub və başda Eyvaz əmi olmaqla digər qardaş bacıların, kimlərin maddi dəstəyi olubsa Allah hər birindən razı olsun, canları sağ olsun. Bax budur, hörmətli izləyicilər, böyük ailəmizin qəlbi, ürəyi. Bu kimi hamam, üçüncü hamamdır bu. Birini də Samayi nəniyə tikmişik, birini isə Mollalı kəndində fiziki qüsurlu əziyyət çəkən hər iki ailə, yəni ailənin hanımı, həm də özü, Emin qardaşın ailəsi üçün vermişik. Salam, Həlpa nənə, sizi xoş gördük. Salam, sizə qurban. Necəsiniz, nə var, nə? Əgər ma düşürsəni, gəlin sizə. Bağışda, əlimdə kamera var. Ölürəm axı, ölürəm axı, sizdən ötəri. Televizyon kodunu al, tez, tez, onu keçirsin, qazan. Ma düşürsünüz, ay qazan, alım. Gəlin səni, tez, tez, intası. Gündə istəyirəm gələsən. Ölürəm axı. Arı, sağ qurban ol. Öyle deme, merhaba. Sən azarladın, ancaq uşaqları göndərdim. Fəsməl gəl. Qaldım burada zarıya zarıya, gələ bilmədim, yeriyə bilmədim, çıxa bilmədim. Allah sənə azar eləməsin.
Ayrıca sağmen nenen kurban. Canım kurban. Eşen size de sağ da kurban olum. O deyhem ben o dediğin adamlar hamısı yakşı güne çıkarttı. Yani aziyet çekmirem. Rahatsızlıktı mı? Rahatsızlıktı. Deyhem de işteydi bak gelin de yok deyip de Pepe gelip oturup yanımda. Pepe'nin de gözü görmüyor bir şey. Beni neyleyen de öyle yerim olmasa. Ay yaşan sağ kurban olum. Başına dönüm. Biraz olsun. Allah size değmesin. Size canım kurban. Başına dönüm. Ne inirsiniz, ne gelirsiniz. Şükür nene. O sağ kibiriyle hürmetini saklayıp bana kibir böyle kömek durdular. Görüm onlara Allah kömek durdu. Amin. Allah onların uzuların başından dövsün. Hamısının o Eyvaz kağam, Eyvaz balamın, Zeynep balamın, hamısının görüm Allah, o birilerini, hamısının Allah uzasın başından dövsün. Başına dönüm. Sen ki varsan, hamıya ki belesen, pesvan durursan, hamının böyle kömeği olursan, Allah da senin balalarına özüne kömək olsun. Çok sağ olun. Allah da sana kömək olsun. Peki. Başına dönün. Teşekkür ederim. Məlkan ilə elə hamamızın da tikintisində dəstək olan Gürcistanın Muğanlı kənd sakini tərəfindən Allah yolunda qurban kəsilir. Dedi, qurban olun. Məlkan nənəyə də payalda. O sizə qurban olum. O sizə qurban olum. Ay göndərən, ay kəsən. Allah belə qurbanını qəbul eləsin. Başına dönün. Ay Gürcistanlı balam, sizə qurban olum. Allah həmişə qurbanınızı qəbul eləsin. Səninlə belə eşən. Səninlə belə. Allah sənin o balalarını görüm. İlahi elə kömək olsun. Onları belə boya başa çatdı, toyun elə. Mən nənə sözməmiş onları da görüm. Nə olar? Təşəkkür edirəm. Nə olar? Çox sağ ol, məhbub. Canım qurban, sağ, canım qurban. Sağ qurban olum, ay eşən. Başına dönüm. Sağ ol. Hörmətli izləyicilər, dəyərli qardaşlar, bacılar, növbəti payımızdan bir payda ömrünün 30 ilini bax, xəstəliklə baş-başa qalan, əziyyət çəkən mehman qardaş üçün deyirik. Mehman qardaş, necəsən? Sağ ol, Allah xoşbaxt eləsin səni, qardaş. Sağ ol, qadanam, Allah şəfanı versin. Gürcistanlı qardaşımız tərəfindən kəsilibdi, qurbandı Allah yolunda. Sağ olsun, xoşbaxt olsun. Allah canını sağ eləsin. Minnətdaram, minnətdaram. Siqaretin olmaz. Ustan, siz maşından siqaret gətir, mehman əmiyə ver. Oldu qadanam, sağ ol. Sağ ol qadanam, sağ ol. Hörmətli izləyicilər, dəyərli qardaşlar, növbəti qurban payımızdan Nurilə bacımız üçün də verəcəyik. Necəsiniz Nurilə bacı? Sağ olun, Allah köməyiniz olsun. Qurban payıdır, Gürcistanlı qardaşımız tərəfindən kəsilir. Şirin ağızla inşallah tadasınız. Sağ ol, Allah ömrünü uzun eləsin. Hər kəs göndərib, Allah onun başından töksün. Gözə görünməz Allah şanısını versin, başından töksün. Ən birinci də can sağlığını versin. Sağ ol. Ayrı nə sözüm var, Allah sana da dəyməsin. Allah kömək olsun. Kasıbı küsubu Allah yada sarsın. Nurda bacımızda, əziz dostlar, bu zülümlü günləri yaşayıb, elə mamamla eyni talihi yaşayırlar. Allah kömək olsun, Allah mamana da dəyməsin. Çox əzab-əziyyət çəkib, Allah ömür versin, inşallah. Oğul itidir, həqiqətən Allah heç bir aniyə göstərməsin. Allah səbir versin, Allah inşallah. Kömək olsun. Sağ ol, Allah yerdə qalan, müsağ balamıza ömür hayır, versin, hayır, inşallah. Allah başlarına tövsün, sən də içində. Allah o urusun da şəfasını versin. Sağ ol, bacı. Allah köməyiniz olsun. Minnətdaram. Hörmətli izləyicilər, dəyərli qardaşlar, bacılar, növbəti payımızdan bir payda bəsti ana üçün verəcəyik. Hər vaxtınız xeyir bəsti xala. Əbədi xeyir, xoş gəlmişsiniz. Nə var, nə yox? Allah sizə dəymişsin, Allah sizə qorxun, Allah onu qurban etib verənə, Allah qəbul eləsin. Amin ya Rabbim. Allah kömək olsun. Gürcistanlı qardaşımız kəsdirdi. Allah ömrünü uzun eləsin, ömrünüz uzun olsun, sizin də onların da başına dönüm. Mənim bu xalam oğlumda ömrünü uzun eləsin, təşəkkür Allah kömək olsun. Buyur. Allah sizə dəymişsin, sağ olun. Xalan olur abi sən. Allah qorxun. Qonlarıma yoxsa yox, doğmaca xalası nəvə? Xalası nəvə? Nəvə, Allah qorxun. Allah köməyin olsun, Allah balanı saxlasın. Görsən, Rafiq məndən fərqli olaraq. Hə, can. Rafiq məndən fərqli olaraq, çox qohumcanlıdır. Hə, bilirəm, onu bilirəm. Deməli, mən heç bir də huşum, ağlım kəsmir ki, qohum əqrəbənə də gedim bir qurban əti verəm. Amma Rafiq bizdən bizlə hərlənir, o da qədər ki, yedə mənim o xalama da pay verək. Bax, bu payı Rafiq qardaş xahiş edər ki, sağ ol, qadan Allah. Bəsli xalam yazıqdır, əziyyət çəkir. Allah Rafiqə də deyim, mamasının yastığı da yumur olsun. Sağ ol, sağ ol. Allah xəstəliyini aparsın, ona da kömək edeyim, başına dönüm, Allah köməyiniz olsun. Sağ ol, bəsli xalam. Sənlə belə,
Allah seni bu evde əsir eləməsin. Ay Eşad. Sağ ol. Sağ qurban olum. Sağ ol. Sən bizi yadına salsan. Yadına gəlib əsə xala. Balaca uşaq idim. Hə. Nanə yığıb gətirib verirdim sanki. Hə. Bu 10 dəstə, 15 dəstə. Hə, hə, qadan. Səndən də pul alıb gedib yumurta alıb, yumurta döyüşürdüm. Hə, qadan qarım, başına dönüm. Birdən deyirdi ki, ay, ay tonu, valla getmir, nanə bazarda getmir. Hə. Deyirdin ama yığmırsan da, əziyyətlə yığmırsan. Pulun verirdin. Hə. Deyirdin, ev yox da, Məhəmməd yarım verirdin. Gedib 3 dənə yumurta alıb döyüşürdüm. Allah atana rəhmət eləsin, başına. Sən elə həmcə kömək eləmişsən, başına dönüm. Allah xoş olsun. Allah sizə dəyməsin. Bax, bunun yarısında mənim oğlum xəstədir. Verəcəm ona Allah. Allah şəfa versin. Sağ ol qadan. Bəxtiyarın gözü başı bitəmiş. Allah ömür. Moykada işləyir bilirəm. Hə, elə, elə bir şey yoxluyubdur. Allah pensiyamla biraz kömək elədim. Dedim, bu yazıqdır. Allah haqqı. Bax, bunun yarısını sadafaram, verəm onlara. Allah onu göndərənin ömrünün uzun versin. Başına dönün. Sağ ol qadan. Allah sağa dəyməsin. Nə sağ deyim? Bəstuxan. Allah balanın gözünə çıraq eləsin. Atan anana rəhmət eləsin. Sümləmizdə. Sağ ol. Minnətdarım. Sizə minnətdarım başa. Onu göndərənin qadasını alım. Kəstirən, sağ olsun. Kəstirən, kəstirən də qadan alım. Allah onu qada görmə. Ömrünü uzun eləsin. Ömrünü xoş eləsin. Nə deyim başına dönüm. Hörmətli izləyicilər, dəyərli qardaşlar, bacılar. Böyük ailəmizin maddi dəstəyi ilə tikilən evlərin birində. Niyaməddin balanın evində. Gördüyünüz möhtəşəm. Bax bu Cəhcəlal xeyriyyəsi qardaşlarımızın. Başda Masallı Lənkəran sakinləri, başda Masallı Lənkəran sakinlərinin dəstəyi ilə tikilib, var olsun Niyaməddin balamıza yardım edən, kömək edən hər kəs. Bu evdə çox gözəl yardımlar oldu Niyaməddin qardaşın, balamızın həyatda qalmasına deyərdim ki, böyük önəmi oldu bu evin tikintisi. Bu evin burada uzalması, həm də Niyaməddinin, əziz dostlar. Niyaməddin, necəsən, nə var, nə yox? Keyfin nə var? Qoy, mamma, bir də İlhamı xala, onu biraz yavaş düşürdəşlər, çünki orada balacadır, yer hamımız efirə düşə bilməyəcəksiniz. Köməkliyi elə düşürdək. Ha, Niyaməddin, gözəl baladır, Niyaməddin. Allahın səhv, təmiz, günahsız, baş bir övladıdır Niyaməddin duaları, hər kəsə. İnşallah kömək edər. Necəsən İlham xala? Nə var, nə yox? Vəziyyətin, keyfin, əhvalın. Gürcüstanlı qardaşımız Niyaməddinə çox kömək eləyib, çox dəstək olubdu. Bu gün də qurban kəsdirib və elə bu günləri gəldik ki, Niyaməddinin qurban payını da verək. Sağ olun, Allah qəbul etsin. Nə niyyətən kəsib Allah niyyətlərini qəbul etsin. Amin, amin Allah. Bu gün Nurlan əlində pul gəldi evə. Neçə? 50 manat gətirir. Ondan qabaq neçə gəl pul gətirir? Onu mən evdə döyüldüm, Bakıdayım. Hə. Gətdi, bildiyim, böyüdü. Allah köməyində dur. O gün 50 manat pul verdim. Deməli, 50 manatını, 16 manatını Ramazan əmi, Qax rayon sakini Ramazan əmi yollamış ki, Niyaməddinə meyvə alarsan. 16 manatını Masallı sakini Cavid qardaş yollamışdı Niyaməddin sənə. 16 manatında Masallı sakini Masallı sakini Adaşın, Niyaməddin Nurlana göndərmişdik, qırabil yaşsın. Sağ olsun. Ondan qabaqda 2 dəfə 31 manat pul vermişdik. Yəni bizlə getdi çəkilişə, görsən bizlə bir yerdə olanda yaxşı olur, mehribansılıq olur, bərəkət olur. Yardım eləyənlərim də Allah uzanınızı başınızdan tutun. Sağ ol, ver mamasını. Allah qəbul etsin, nə niyyətə kəssiz Allah qəbul etsin. Sağ ol, şirin ağızla. Niyaməddinə çoxlu salamlar var. Hər bir kəsədə məndən salam. Allah hər bir sizin canını sağlasın. Qazancın bölləsin, uzasın başından keçsin. Amin, amin. Siz də onların içərisində. Çox sağ ol. Meyvəsi də olur mu Niyaməddinin? Olur. Niyaməddinin meyvəsi qoyub, banan Niyaməddinin ayağa qaldırdı. Hə, onu düzdür. Allah Allah. Köhnə çəkilişdə baxanda adam dəhşətə gəlir. Allah köməyinizə. Danışa da bilmir, hə, bu uşaq. And ol Allaha, hörmətli izləyicilər. Bizi yaradan bir Allah haqqı bu uşaq. Neçə il 2 metr yeri yeriməyib. Yəni köhnə videolara baxsanız görərsiniz. Həqiqəti deyirəm mən. Yəni bu evin tikilməyi böyük ailəmizin bir neçə ay hər gün bu ev ailə ilə bir yerdə olması bu uşağı ayağa qaldırdı. Bu uşağa həyat verdi, nəfəs verdi. Allah var onun. Hamısının qazancını, ruzilərini bol eləsin. Sən Allah də canın sağ eləsin. Allah atana rəhmət eləsin. Allah İndi rahatçılıqdır da yəqin ki. Bənə Ayşə. Hər gün duanız olur da. Bənə. Məndən arxayın. Sizin sayənizdə bu cür şərait oldu. Niyəmədin deyir məndən arxayın, mən duamı. Niyəmədin, sən heç kimə fikir vermə.
telefondan da dualarım cənnəm. Yəni ona uyğunda dua edirəm. Nə duası məsələn edirsən? Sənə məsələn deyir, İlahi, sənin məndən başqa bəndələrin var, mənim səndən başqa Allahım yoxdur. Qapına sığınmışam, məni məyus, peşman, əli boş, namit geri qaytarmayın. Amin inşallah. İnşallah. Bəli, başqaları da var. Allah ürəyinə gəlir. Çox sağ ol. Bu Adidas mənə tanış gəldi, Eyvaz əmi. Bəli, keçən il. Murmanskidən Eyvaz əmimiz. Hə, Eyvaz əmi var olsun. Hə, sən aldığındır. Eyvaz əmi pulunu göndərmişdi. Hə, yatmışdı indi durur yuxuda. Bir nədən Eyvaz əminin adını çox çəkdik. Allah canını sağ olsun. Amin. Allah hər birisinin hamısının köməyində dursun. Allah canları sağ olsun. Ruzularını doluyasın. Oldu qadan al, Niyamətdin. Özünə yaxşı bax. Sağ ol, atan rəhmət ayırsın. Halalınız olsun, Allah sizləri qorusun. Allah qəbul etsin, Allah. Bura sənin evin. Sağ ol, sağ ol, Allah razı olsun. Həmişə gözüm üstə yeriniz var. Sağ ol, gözləriniz var olsun. Gözləriniz var olsun. Sağ ol, qurban olun. Sağ ol. Hörmətli izləyicilər, dəyərli qardaşlar, bacılar, növbəti qurban payımızdan bir payda İbrahim qardaşımız üçün veririk. Allah ömür versin. Allah can sağlığı versin. Salam. Hoş geldin. Necəsən? Sağ ol, sağ ol. İbrahim qardaş. İbrahim deyəndə acığın tutur deyəsən. İboş deyəsən deyək. Bəli, bəli. İboş deyək. Bəli, bəli. İbrahim deməyək. Əsıl adını deyək. Yox, mənim əsıl adım İboşdur. İbrahim ümumiyyəti sənin adını deyir. Yox. Hə, mən elədim sənin əsıl adın İbrahimdir. İboş olsun. Lap gözəl. Aksafaya bir salamlar. Aksafaya çox sağ ol. Kəsəmən kəndi. Aksafa Həsənsu kəndi. Həsənsu. Hə, Allah qorusun. Hal-hazırda biz Aksafa rayonunun hansı kənddir? Həsənsu. Həsənsu kəndindəyik. İboş qardaşın yaşadığı ünvanda Gürcüstanlı qardaşımız tərəfindən qurban kəsilibdir. İnşallah şirin ağızla dadasınız. Allah qəbul eləsin. Allah onun da qazancını artıq eləsin. Allah sizin də balalarınızı saxlasın. Allah təala onun da verdiyinizcə versin qazanını. Təşəkkür. Allah onun da ömrünü uzun eləsin. Çox sağ ol. İboş qardaş. Gəlin bir çay için gedək. Sağ ol. Nuş Allah olsun. Allah. Var ol. Allah var eləsin. Süfrən həmişə açıq olsun. Sağ ol, sağ ol. Allah qabul eləsin. Sağ ol, minnətdaram. Vay sizə verənə qurban. Nə təhsiniz? Yaxşı. Hay can, hay can. Öpürəm sizi bağrıma basıram. Yağmur? Hə. Ümid? Hə. Ay canə qurban. Necəsiniz Yağmur Ümid? Yaxşı. Vəziyyət sağ. Rafiq əmi ilə niyə görüşmədiniz? Tanımadınız? Yaxşısınız. Rafiq də əmidir. Qadan alın. Əminizdir. Nənə hanı? Nənə nə fərdir? Nənəm işdə. Harada işlədir? Burada işləyir. Nə iş görür? Sestra. Oo, hə. Əmi, salam, necəsən? Nə var, nə qadanam? Keyfin, əhvalın? Tamam. Bilsən də biz bu balaları payı kəsmirik. Allah canınızı sağ elətin. Əlimizdən gəldiyi qədər balalara payı Allah canınızı sağ elətin. Allah bana göndərən də canım sağ elətin ki, bir uşaqları yadan çıxartmırlar. Sağ ol, qadasın alın. Bugün də qurban kəsmişik Gürcüstanlı qardaş tərəfindən. Qurban payı gətdik ki, nənələri bunlara gözəl yemək pişirsin, yesinlər. Eləmi, Yağmur, Ümid? Hə, deyilən, hə? Hə. Şiir hələ bilmirsiniz. Nə? Mən elə biləm şiir bilirsiniz. Bir öyrənirdi, deyil, Yağmur deyil. Hə, deyilən, o şiirin deyilən gəlsin. Bir tələsmə, tələsmə, elə arxeyin deyil gəlsin. Tələsmə, deyil gəlsin. Yaddan çıxarmışam. Eyv yox, amma Yağmurun, Ümidin yadındadır, bilirəm, deyil. Gələn dəfə yadına talarsan. Nə şiir deyil? Elə nə şiir desən onu deyirəm. Hörmət müəllim deyil. Ey hörmətli müəllimə. Hər köndə yerim var, hər şeydə, hər şəhərdə. Sənin meyvələrin var, ətin, ağaçların, göçləri sonu. Sənin kimi dünyada bağı bağın tapılmaz. Ay sizi qurban olun, Allah sizi qorusun. Hə, Dərya xanım, üzürlü bil, Dərya xanım, üzürlü bil. Əfayət xanım ilə gedə bilməyəcəyik, çünki evlərində heç kəs yoxdur. Zəh vurdum, evdə yoxdular. Ona görə də gedə bilməyəcəyik, qurban əti o aliyə verə bilməyəcəyik. İnşallah növbəti dəfə verərik o ailəsində qurban payı. Hörmətli izləyicilər, dəyərli qardaşlar, bacılar, növbəti qurban payı verəcəyimiz ünvan vətənimizin keşiyində igid kimi, qəhrəman kimi, 44 günlük vətən müharibəsində qəhrəmanlıq göstərmiş, adını çəkməyəcəm. Çünki hal-hazırda da, bu dəqiqələrdə da, bu saatlarda da öz igidliyini, öz qəhrəman sücayətini, vətənimizin azadlığı, bütövlüyü uğrunda hər an silaha sarılıb düşmən önündə sipər olan bir hərbiçi ailəm qardaşımızın ailəsi üçün qurban payı verəcəm. Çünki bu balalarımızın bugün bir istəyi, bir arzusu var Elşən əmlərindən.
Ona görə ki, atalarını bir aydır görmürlər və bugün istəyirlər ki, Erşən əmilərinin çəkilişi vasitəsilə atalarına salam söyləsin. Çünki atalar da onlar ki, bu çəkilişə baxarlar. Necəsiniz əskərimizin, qəhrəmanımızın övladları? Yenə yaxşıyıq. Nə tərsiniz? Laxsısınız? Atıya buradan salam göndərsiniz. Ata biri belə, biri belə salam göndər. Sən elə. Ata gələndə sizə nə alsın, gətirsin? Tank. Tank alsın, vertolyot alsın. Böyüyəndə nə olacaqsan? Həkim. Sən həkim. Bəs sən nə olacaqsan? Polis. Oy, polisimiz də var, həkimimiz də var, hərbiçimiz də var. Sio. Hər üçü varımızdır. Bibi, siz necəsiniz? Nə var, nə yox? Allah köməyinizə dursun. Mən sizə belə qədə yardım etmişəm, səhv eləmirəmsə. Bəli, bəli. Müharibə vaxtı, oğlunuzu Allah qorusun. Sağ olun. Yanında da olmuşam. 1-2-3 dəfə döyüş vaxtı, 44 günlük müharibə vaxtı. Onların yanında olmuşam. Sağ olun, Allah köməyinizə dursun. Pay yollayan da sağ olsun, gətirən də sağ olsun. Sağ olun, köy yad edirsiniz. Var ol, borcumuzdur. Hər bir hərbiçi həyatinə, hər bir hərbiçi ünvanına gəlmək bizim borcumuzdur. Sağ olun, Allah köməyinizdə dursun. Onlar vətənimizin keşiyindədirlər. Allah korusun inşallah. Amin. Qurban ətidir, anam. Qurban ətidir, Gürcüstanlı qardaşımız tərəfindən kəsdirilir. Allah köməyində dursun, Allah qəbul eləsin. Sağ olsun. Təşəkkür edirəm. Şirin ağızla inşallah ki, dadasınız. Allah korusun sizlər. Sağ olun. Əl elə nənə burada. Belə belə, sən də baba, sən də elə. Sən də elə. Hörmətli izləyicilər, çəkilişimiz davam edir. Biz hal-hazırda Bərdə rayonunun Mollalı kəndindəyik. Kəndin mərkəzində köhnə Sovet dövründən tikilmiş tip məntəqəsində yaşayan Elvin Müsailə xanımlar, xanımın ünvanında. Birisiniz təxminən 3 ay bundan əvvəl biz bu ailəni gördük, çəkdik. Bu ailəni çəkərkən ailəyə 2000 manat ta qədər dəstək olundu. Biz bu puldan 2000 manata qədər olan dəstəkdən, yardımdan ailə üçün ərzaqlar, soyuducu və digər lazım olan, vacib olan şeylər aldıq, gətdik. Və ailəni bizdə, hörmətli izləyicilər, 1100 neçə manat? O gün WhatsApp-da səs adında yadında qalmadı. 1100 neçə manat? 1120 manat. Ay yaşa. 1120 manat pulları qalmışdı. Biz də bu pulu bu məqsədlə saxlamışdıq ki, sentyabr ayında 2 nəfər qardaşımız bildirmiş ki, sentyabrda bu ailəyə böyük köməyimiz olacaq. Yəni təxminən qardaşların dediyinə görə 10.000 manat civarında kömək edəcəyini bildirmişdi. Və biz də ailə ilə danışdıq, məsləhətləşdik ki, yəni belə bir təklif var. Bunların da birsiz evləri yoxdur, evsizlikdən əziyyət çəkirlər. Və ailə də bir yerdə məsləhətə gəldi ki, pul qalsın sizdə, o qardaşlar da göndərdiyi pulla bir balaca da daxma bizim üçün tikilər. Belə də oldu və indi sentyabr aydı artıq. Özünüzü də görürsünüz, şahidisi salam. Necəsiniz? O qardaşların yəni, dedikləri yardım etməyə imkanı yoxdur. Yəni, rublun kursunun düşməsi, müharibənin, Rusiyadakı müharibənin daha da kəskinləşməsi hər kəs bilir, hər bir insanda maddi sıxıntılara gətirib çatdırıbdır. Və biz artıq başladıq yavaş-yavaş bu ailənin bizdə olan pulundan ödəməyə. Yəni, özlərinə də demişəm, yəni biz bu pulu bu ailənin yalnız və yalnız dolanışığı üçün özlərinin gündəlik tələbatlarını qarşılamaq üçün. Bu məqsədlə də qardaşın kartına 300 Azərbaycan manatı pul vurmuşam, yəni 297 manat. Yəni 300 bizdən çıxıb, 3 manat komissiya saxlayıb, qardaşın əlində 297 manat pul olur. Kimsə istəsə, çekində ata bilərik, bu ailə ilə bizim aramızda olan səs yazıları, SMS-ləri də göndərə bilərik. Ailə özü hal-hazırda bizim dediyimizi eşidir, dinləyir. Doğru olmasını yəqin ki, təsdiqləyə bilər. Gör, bəli, yollamışam. Neçə yollamışam? 300 manat göndərdiniz, 297 manat, 3 manat da karta çıxdı. Neçə gün bundan qabaq? Dünən eyl, dünən yosuraqan, əstəq. Ay yaşa. Ha, dünən yosuraqan. İndi bizdə qalan 820 manatı da, 820 manat dediyim kimi, hər ay 300 manat. Hər ay 300 Azərbaycan manatı göndərəcəm ki, tələbatınıza, qeyminizə,
işığınıza, qazınıza, oğlunuzu da. İndi Allah rəhimli Allahdır, Allah pənah, Allaha pənah. Bəlkə belə bu qardaşlar deyilən sözlər hər şey yəni vəziyyətdən asılıdır, şəraitdən asılıdır. Yəni heç kim o qardaşlara bir nöqsan da tuta bilməz ki, niyə etmədilər? Yəni vəziyyət elədir ki, hər kəs bu vəziyyəti gözəl başa düşür. O yüzdən alınmadı. Yəqin ki, alınar, Allah böyükdür. İndi biz sizə hal-hazırda elə sizə böyük dəstək olan insanlardan biri Gürdüstanın Moğallı kənd sakini olan qardaşın bu günlərim Allah yolunda kəsdirdiyi qurban heyvanın ətindən gətirmişik ki, kasıb ailəsiz inşallah ki dolanasız. Buyur Rafiq qardaşım, bir rəhmət olmasa qardaşımıza. Sağ olun, Allah köməyiniz. Allah qəbirləsin. Sağ olun. Ayrı vəziyyətiniz necədir? Yaxşıdır, şükür. Uzadan danışın ki, səsiniz normal düşünür. Allah köməyiniz olsun, Allah qəbul eləsin. Minnət qoyuram sizə. Balacalar nətərdir, şövbələr? Yaxşıdır. Yaxşıdır. Allah köməyiniz, üzlərindən öpərsən. Sağ Allah köməyiniz olsun. Göndəririz polda, valla sağ olun, Allah köməyiniz olsun. Elə and olsun, Allah əlimizdən əl tutunuz. İş olmaz o, işlədiyimi toladı. O danaları satdı, indi alır. İndi sağ olsun, niyə əl atırdı? Dükkandan valla aynı onu alırdı. Əl atırdı valla, sağ olsun. Dükkandan aynı olardım valla buradan. Deyə ona görə valla, işte ya çıxışdırıb yani bilib çıxmasın, hiç dişimi düzəltdirə bilmirəm. Necədən dişin yoxdur? O bir şey yoxdur. Baxam. Olmama yaxşıdır. Diş yaxşı olanda adam çox yemək yiyir. Bu da orqanizmiyə ziyandır, kökərirsən. Məsələn, kebabdan çox yiyirsən, yağlı-yağlı yiyirsən, bir zaman baharızdan yiyir, kökərmirsən. Kebab toydan toya bəkə görərik. Sən anlayın. Valla. Deyin bu günlərin vaxtı quzu ətidir, qoyun ətidir. Allah qəbul edəsin. Sən necəsən? Salih xanım. Salih dadınız. Bəlkə də elə bildiniz ki, biz yalansıyıq, bəlkə də elə düşündünüz ki, yox, biz fırıldaqsıyıq, amma görsən, heç siz bilmirdiniz bizdə nə qədər pulunuz var idi. Mən əvvəl sizi sınamaq üçün dedim 300 manat. Elə bilmir ki, mən onu bilməyərəkdən dedim. Mən hər kəs, həm də siz bir sınaqdan keçdiniz, həqiqətən, sözün yaxşı mənasında, hörmətli izləyicilər. Əslində belə olmalıdır. Yəni, bir ailəni bir gün tanıyırıq, sabah başlayırıq ona ev tikməyə. Ev tikilində, ev qutaranda deyirlər filan ailə, mən filan yolun yolçusu olubdur. Amma əslində belə olmalıdır. 6 ay sınaq dövrü olmalıdır. Elə bunlar da elə həmin sınaqdan keçdi. Yəni bunların mənə olan münasibəti, reaksiyanı çox gözəl gördüm. Çünki qardaş dedi, Elşən qardaş, nə qədər pulumuz var bizdə? Dedim 300 manat. Bəli. 300 manat dedim, özüm qəsdən dedim ki, yəni görüm nə reaksiya bildirir. Ola bilərdi ki, yəni qardaş deyərdi ki, başqa söz deyərdi də, yəni bu pul onsuz da bunların pulu idi, amma bəzi hallarda görürsən ki, bəzi insanlar var, bəzi yardım etdiklərimiz var. Yəni, haradasa görürsünüz ki, əziz dostlar, çərçivədən çıxır. Heylət olanda həmən pul, həmən dəqiqə, həmən ailənin hesabından silinir başqa bir ehtiyacı olana. Yəni, o pul bizə qalmır. Hansısa bir ehtiyacı olan ailənin hesabına dərhal yazılır. Ona görə də siz gördüm ki, reaksiya çox, münayim çox gözəl, dedin heç nə olmaz Yaşan qardaş. Nədir, Allah bərəkət versin, imkan olarsa, köməkliyi eləyə bilərsən. Mən də dedim, baş üstə. 3 gündən sonra zəng elədim, nə dedim? Dedi, 300 manat vururam, 1120 manat buldum. Ay, yaşa. Yəni, bunu deməyə də bilərdim. Heç bəlkə də sizi bu 6 ayda heç kim bilməzdi ki, verişəndə bu ailənin 1120 manat pulu qalıb. Bəli. Kimsə soruşa bilərdi, misal üçün, Allah eləməsin, o hal baş verir, deyərdim ki, vermişəm özünə. Amma mən ömür boyu heç bir kasıbın, heç bir imkansızın pulunu həyatı boyu, qəpiyinə qəpik, hələ 1-2 manat yeri gəlsə, üstə qoyaram, nəyin ki, onun 1 manat, 2 manat pulundan hansısa istiqamətdə xərcləyir. Amma bir hallar var, istisna hallar var ki, ailə baxır ki, yox, bizi aldadıb. Və yaxud o ailədən kimsə istifadə edir, o halda ailənin adına gələn pul köçürülür başqa bir ehtiyacı olan ailəyə. Başa düşdünüz? Bəli, bir deyəşən qardaş, o, yəni Allaha qurmam, indi alınsa, eləsən inşallah. Burada bir ev var idi, elə satırdı, 10 minə deyil. 10 minə deyil. Bəli, məhlə sadı yaxşı idi, nə bilim, qazı işığı var içində. Qazı işığı var. Bəli, yəni, deyim, nətər deyimiz istəyir, yəni, bundan yaxşıdır da, yəni. Otaq neçə otaqdır? Valla da dedilər ki, deyib baxmadım, yəni, özləri xəbər. Yaxındadır. Valla deyib bu tərəfədə, təzə məhlələr deyil, orada da, aşağıda. Sən o evin şəkilini, bir dənə videosunu çəkib atarsan bana.
oldu. Videosunu çekip atlasın mı? Qalar da məndə. Görüm 10 minə dəyən evdir. Qazı şığı var. Qazı şığı var. Dedi ki bir dənə bilmirəm nəyisə bilmirəm. Çinləsə neçə sot torpaqdan? Var idi torpaq böyük. Həmən 10 minə deyirlər. Yaxşıdır. Hansı kənddir? Yerə burası kəndimizdir. Bura tələbəndə deyirlər. Yaxşıdır. Vallahi yaxşıdır. Arxaya qarış deyirlər deyib bizə. Yəni bir kənddə yanadı deyir. Yaxşıdır. Videosunu çəkib atlarsan bir baxaram. Doldu qadan alım. Özünüzə yaxşı baxın dediyim kimi. Çox sağ olun. Allah sizə razı olsun. Əbəndə olan 820 manatı da indən sonra böləcəm. Hələ ola bilər ki 4 aya bölərəm. 200-200 verərəm. Elə 200-200 verəcəm 4 ay sizi elə bir qışı çıxardasın. Oldu? Çox sağ olun. Yəni məqsədimiz o deyil ki, yəni ən azı tələbatlarınızı ödəyəsiz də. Məsələn o pulu kim ver, gedin bir telefon alım. Belə şeylər yəni xoşa gələn hallar deyil. Mən də o pulu görsən özünüzə verdim. Siz ərzaq da alıb gətirmədim. Sağ ol deyə bura bazarlıq eləmişdi. Elə verdim ki özünüz alın. Sabah çünki pulu məndən hesabadan kimsə soruşa bilər ki o ailənin 1100 manatı hanı? Soruşanda qaqa hanı 1100 manat deyən ki getdim 800 manata telefon aldım. O şeylər nəzərə alınır deyə hissəsə. Yəni ayda konkret indən sonra 4 ay. Deməli noyabrda 200 manat, dekabrda 200 manat, yanvarda 200 manat, fevralda 200 manat. Fevral ayına qədər məndə sizin aylıq 200 deməli 205 manat. Yəni 4820-dirsə 205 manat hər ay sizə pul göndərəcəm. Ancaq dolanın qışdan çıxardın özünüzü. Gələcəkdə Allah biləndir. Allah hər şeyi bir anda göstərir. Ola bilər ki, bir çəkilişdən sonra sizin həyatınız dəyişər. Oldu? Sağ olun, özünüzə yaxşı baxın. Sağ olun, sağ olun. Hay eliş, bu da sənin Coca-Cola. Cola. Bilirsən də, bəyərdə Cola-nı ən çox kim içir? Yaman qadın sərin götürəydin. Sağ ol, alıq gətirmişsən, alıq gətirmişsən. Ən sərin almışı, bəyərdən onu axtarırıq. Hörmətli izləyicilər, dəyərli qardaşlar, bacılar, bizim böyük ailəmiz, çəkilişimiz Sakit qardaşın həyətindədir. Burada gözəl bir gözəlliyi görürük. Artıq elimizin matadan çıxmasını görürük və sevinirik, şad olur. Siz də sevinirsiniz təbii ki. Amma bu sevincimizi göstərmək üçün sevincimizi daha da çox insanların qarşısına çıxartmaq üçün hər birinizdən xahiş edirəm videomuza indi bir layık verin. Videomuza indi bu dəqiqə layık verin. Allah sizləri var eləsin. Rafiq, sakit dinlətin gətir. Və sonuncu qurban payımız, sonuncu qurban payımız elə Sakit qardaşa da pay oldu, qismət oldu. Necəsən Sakit? Çox sağ olun, xoş gəlmisiniz. Allah aləmimizə salamlayırıq. Allah hər birinə razı olsun. Allah sənlərini salamlayır. Evimizin tikintisinə bir neçə dəfə yardımlar edən bizim dəyərli qiymətli qardaşımız, Gürdüstanlı qardaşımız. Allah razı olsun, Allah canını sağ eləsin, Allah qəbul eləsin. Təşəkkür edirəm, sevmişsən, necəsən? Xoş sağ olun, şükür Allah, yaman süpürürsən. Həmişə təmizlikdə, həmişə təmizlikdə. Artıq hiss olunur ki, sevinç öz gözəl evini hər zaman gözəl saxlayacaq. Bu klyonkalarla bağlı izləyicilərimiz yazır. Bilmirəm, axşam ilə sökürəm, məndən başlamışam. Saç dedi qoburam, böyürləri vurulacaq. Tamam, hə, mən deyəcəyim ki, izləyicimizə tələşməyək. Hə, dedi ki, böyür batmasın da ona görə. Hə, burada iş tutarsın, burada nəsə iş gedəcək. Saçit oranı düzəldirdi. Oranı tutarım, mən İşini qutar, həm axırda sökün. Axşam sökürüm, saçit dedi eləmə. Sökmədə, mən də izləyəcəm, mən də onu deyəcəyim, izləyicimizə ki, tələşməyək, izləyəcək. Yəni bunlar 6 ay dan sonra başlayır çətin sökülməyə. 6 aya qədər bunun vaxtı var. Niyəmə sözlər olar ki, əl-əyaq dəyərdə ona görə sökülməsin. İş qutarsın, inşallah sökərsiniz. İnşallah. Hə, gözəl təmizliyi öz yerində. Çayımız var. Bəli. Bəli, şirin birin gət. Yaxşı. Saysızlıqdan yaman əziyyət çəkdik. Bu gün saysızlıqdan çox əziyyət çəkdik. 4 saata yaxındır ərazidəyik. Hə, gözəl. Bəh, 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 matadan nə gözəl gözəllik gəlir. Şey yox, qıraqlarını cəldəsən də? Bəli. Hə, əla, əla, əla. Matamız da hazır. Yəni, əziz dostlar, hamamımızın içərisinin matası da hazır. Nə gözəl, nə gözəl. Super. Allah çox-çox xeyir versin. Çox sağ olun, Allah canını sağ olun. Hə, Gürdüstanlı qardaş, dəyərli qiymətli qardaş, uçaq Rəbbim kəsilən qurbanınızı qəbul eləsin. Nə niyyətə, nə istəyə kəsmişdirsə, uca Allah o arzu, o istəyə çatdırsın inşallah. Amin, amin. Çəkilişimiz isə davam eləyir hesabımıza.
bir neçə nəfər maddi yardımlar da göndərib. İnşallah videomuzun sonunda Ruslan yadıma sal, gələn yardımları deyim, elə qoy indikən deyim. Deməli bugün birinci videomuzda bir balaca video rolik gördünüz. Erşən əmi orada Kirakəşdə yaşayan balaca balamız üçün məktəb paltarının alınmasını qeyd etdi. Sağ olsun Gədəbəy rayonunun Arıqdam kəndindən qardaşımız 1500 rubl. Deməli 2000 rublda İlqar Əmiraslanov qardaşımız yolladı məsubala üçün. 500 rublda Podolskdən Ağzabədəli qardaş Rafiq Bratına 500 rubl göndərir Rafiq. Görsən video hələ qutarmıyıb. Video qutarmıyıb. Rus demiş. Qardaşlar öz doryasını göndərir ki Rafiq bizim qardaş. Rafiq həqiqətən qardaş. Tanırsan sakit ol. Rafiq ürək. Rafiqi tanırsan sən. Adını eşitmişsən mi? Əsas orada adını eşitmişsən. Bax adını eşidir, özünü görmədiyin bax qardaş budur, Rafiq deyirlər. Rafiq bizim sevişdə sayımızı o dəyəxə da gətirir sayımızı. Sevişdə, bugün quruşqanı doldu gətir, sağa qurban. Dilim ağzımda yanır, inan Allaha. 4 saatdır rayonlardayıq. Su içəcəyik. Axtafaya qədər getirdik. 3 saat içəyək, görə yerimiz tamız nə iş görür, nə var. Ha, heç də bir aşama yemin yatmışam ancaq. Nə yaxşı gəlmişəm. Hayır, gözəlliyə baxın, əziz dostlar, həqiqətən. Eriş, ay Eriş, bu qırmızı nədir belə vurmuşsan? Sağda olsun. Bu, hə, emosiya bu rəng olur. Hə, vurmamışam, bax. Hə, nə gözəl. Nə gözəl, nə gözəl. O tərəf işləməmişəm, ancaq qalmışam. Yox, yox, böyrə, dala dəymə. Buna böyrə dala çəkdiyimiz o xərci ayılgın. Yəliş, o matya düzəltməyə yazan söz gördüm. Onu düzəltmək itin zulmudur. Allahın da olsun. Zulm demə də. Mən başqa şeylə fırladıram, başqa yönə gedir. Sən də başlasan tez özünü. Yox, ay qadan, ona palçıqın lazımdır. Hədi mən də onu deyirəm. Nə deyirəm, heç olmasa elə deməyək. Nə deyək ki, maddi tərəfdən eləmirik ki, ora çəkilən xərci verdiyimiz şeyə başqa dərdimizə verək. Qum lazımdır, simet lazımdır. Sən də deyirsən ki, ora əziyyət verir. Cəmaət deyəcək ki, elə gün elə Hasan işi hamı görərdi, nə? Ay, Hasan işdən də görülməyən iş yoxdur. Qumu gətir, deyə qoradasın. Xoşun gəlir, vəfa gələ mumu yaza göndərə. Düz söz, nə tərəcə olunur. Hayə, mən sana dediyim var şeydir. Deyirəm ki, qoy böyürlər qalsın, cəmaatı deyir. Bunların vacib işləri çoxdur. Hadi, mən ona görə deyirəm. Baba, məsələni ora gətirmək istəyirəm. Bunların vacib işləri çoxdur. O, bu dəyə qaşmır. Hadi, mən məsələni ora gətirəm. Bunun evşəs olmasa yaşaya bilərsin. Sən də körürsən ki, deyirsən ki, əziyyətdir. Əziyyət deyil. Yox, ora biraz da laf bərbat gündə. Hadi, psiyoda ora çəkdiyimiz xərci, ora tökdüyümüz pulu. Evin içində alınacaq deyil, xaladeyni yoxdur. Ət gətirmişəm, xaladeyni yoxdur. Xaladeyni yoxdur. Mən də şor gətirmişəm, xaladeyni yoxdur. Qonşuya yollar. Hədi, psiyoda nə bərbəzi şor gətirmişəm? Allah bərəkət verir. Sağa süt tapışmışam, mən sabah tezdən səhərə axşam verəcəm. Həssəni verənə şükür. Elə deyə bu qonşuya tapışmışam. Allah kömək olsun, inşallah. 55 manata gəlir. İşığı nəfər elədir, işıqdan danışa tamaşaçılarınızı. İşığımız heç nəmi, getdik sənədləşdirmə elədilər. Dedilər ki, nədir onadır, bir həftə. Bir həftədən sonra Allah qoysa gəlib yoxlanış edəcəklər, baxacaqlar. Sonra aparıb pulu ödəyəcəyik. Ona sonra çoçki verəcəklər də bizə. Qazımızın nə qədər xərci var? Qazı da 500 manat. Görsən ona görə deyirəm ki, yerin çölünə, böyrünə, başına çox əl atmayaq. Qabaq hiç, sıvaqlarda seyranın sıvaq, dalın sıvaq, yerdə qalan yerin sıvaq dalın. Deyəcəm çox tarif etsin. Yox, bizdə nə gücümüz var, belə əsas o vacib olan işlərə. Nə canlı gedər burada, elbim. Açda aç. Yox, yox. Ayın 18-də açacağım. Evdə değil mi? Hə, yox, yox, 18-də açacağım. Çox adam izləyəcək. 18-də açacağım maşınımızın kreditinə. Bir de sən deyib, canlıdır, canlı, canlı, haçlı canlıdır. 2 saat çəkəcək, öləcək canlıdır. Rəhdəki super rəhdi. Gölün rəngi. Çox rəyəxli rəkdir. 2 dəqiqə sonra qeşin olacaq, Eriş. Lan benim de burada. Gece de burada şişiyanım da. Allah'ın da olsun. Qaraqdan bax mənzərəyə. Hərdə deyil, mənzərə deyil, mənzərə. Sakit, bir dana üzərlik tapsan bir yerdən. Hədən əmi. Üzərlik tap, ora üzərlik bağlı. Hədən əmi.
Rafiqin gözündə var, onu görürəm. Paçasını. Bu hara gedir, həmin evdə çap olur. Aga, o ağırlıqdan deyil, zərzəl olur. Evin açılışında qəşək tənək olmasından aç bir şeydir, gətirəcəm. Çok kara bir kimi boşver. Aşı mı yanıma getirdin? Ben aşıyı mı? Bu sana getirdim. Aşı mı yanıma? Sikirebilirsen aşı. Bir bulut, bir bulut. Karalı. Ağaç üstten de bir boş kap tenet olmadı. Sikirebilirsen. Yoluna koyarım. Yine mi? Şu yoluna koyarım. Rafi Güvek. Hacı, var bana da bir kusok, bir şey ver bana. Yine söylüyorum, de o kusokla çıkan göçe var gaga. Rolik yere değmesin. Vedran biraz anlat ben. Ay sağ ol, şuna. Kusok olma, atası. Hayat olmaz şey diye. Ne kadar yüzlük kumu vursan vur, mahkak satan şey yok ya. Geçti. Ama keyfiyet. Şpakolokka çeymiş onu değil mi? Şpakolokka. Evin seçim bir şeydi. Göp bir tane iğnenizi kadar tıza yok değil. Zarflan bile mi göz kapandı? Salam kardeş, salam. Ne diyorsun? Ne var ne yok? Kötü nefalar. Kadası, Efayet bazının ailesini evde yoktu. Gitmek istediğin, zengin edin. Dediler evde yoktular. Hiçbiri. Ev bağlı, özel de yoktu evde. Feryat Hanım da demişti, kurban payı vermeye. Evde olmadılar. Arada boş olundu, şahlar var, evet, nazik şahlar. Dünem doğru, diyorlar da yığalım gördüm. Bir de bersin, sen yeri yok diyorlar yığmağa. Şahı yığmağa yeri yok. Onları yandıracak, odunda kumisi. Taş dünem doğradıklardı. Taş, şahların da yoğun yerlerden doğru. Doğru canım. He, sonra bir tane çubuk kaptım. Çubuklarında bir tane, çubukları var ha. Çubuklarında bir tane kendi cımbakı var. O kaptı nesil olacaksa kal yandı da ha. Oldu. Kaç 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 Evden aralada kubik, ev pişiğine göre koyuyoruz. O yıldığın odun açı var ya. Ya evin dalı var ya, evin dalında yerin vardı. Sökü... Evin dalında yağış satacak, en yakışı yeri oradı. Öyle yiyor ora. Orada süngen orta bırakır, orada yağış satı bırakacak. Evin dalı lov yok değil, yakan yağış da öyle evin dalına. Ben bu niye almadı demiştim alacağım. Burada yoktu da gerek verdi alamayacaksın. Eğer özü pul buradan alarsın. Burası gelecekte bastı. Burada perden alalım. Eğer ne koy bir işler tutarsın arada indi yok. Bu da gele yağıştı. Arada 20-30 maaş verelim. Sabahlarım takta tutalım alayım da.
Burası balaca telefon geldi, Talih üstüleyeceğin yeri yedi. Talih sabah gelsin, büyüğün yeri. Sabah, sabah bize harcısa biraz pul lazım. Tekmeyle ne kadar lazım ona besleyin. 100 mat pul koyup gidersen, verersen saçta. Ölsene bir servileri ne kadar takta lazım be, kabağın başı bağlı. Sen kartına vursam olmaz. Olan fergi yok. Alarız da istenirse, Talih deyim bir gün, havak gelsin. Sabah, sabah. Sabah, sabah geçsin alsın aynalar, duşu zaten de bağlasın da bir de kendin. Ha da hamamın duşunun zadını. He. Hayır, bunlara bir şey koymadık el yumağa. Tülpan. Tülpan. Hamam için ne koymuyor tülpan? Yok hanım. Niye? Hamamda ehvel olsun, iyi mi? He, he, he. Ben sizin çölde el yumağa yeriniz yoktu tülpan. Da birini düzelteceğim ben. Neden düzeltirsin? Evet, de bu talihsta bu böyle krank koyup da yer koyup böyle koyma ona. Kubi var, de kranktan bir şey hürüp etmiyor. Hamam olsa da koyulmalıydı içeride bir tane tülpan. Olmalıydı ha. 100% olmalıydı. Niye koymuyor? Ha, bu yer mi? Çölden koymak lazım. Böyle her gün hamamda çimir mi ha? Hele olmalıydı, mutlak. Koyuyorum şimdi, koyma olmaz da geyici. Evet, geyici. Usta, salam aleyküm. Mertel sen abone kanalına alalım. Usta, sen sabah gelebilirsin. Sakin evinin kadına, razetle kul satırını bağlamağa, list durdu, razet kadı, kul satırdı, hamama kuşdu, zaten ahtapadı. Dün neyse geldi, yani biz hazırız, evi tahvil vermiştik. Yok değil, sen bilirsen de ne alınmalı? Gel kahramanın yanına, kahramanım. Gel kahramanın yanımdan al. Oldu kazanım. Bir de niye bu hamama bir tane tülpan koymamsın ha usta? Darlığına göre koymamsın ha? Hiç olmasa şöyle bir tane şey bırakardın ha usta. Var, yer var. Şimdi hemen o tülpanı şöyle koymak olar. Ha de dostum, bana koyma olar. Niye bana koyma olar, bak var ya. Hadi onu da kazanalım. Ha usta. Ha? Sen de bir tane de tülpan al, yüngül tülpan da yani bahalı gitmesin. Çölden ile bir tane de tülpan koyak, elde yumadanın her yerine kasarka masaya olmasın. İle frambo hem de içti soyuk su gelsin, hamamdan içti soyuk su. Yadında olsun kadın alalım. Listur da al buraya, yüngül listur ha yani o bahalı yok kadın alalım. Ha yakşı. Ben bu kuhniye niye led koymamışık? Ne? Led de kuhniye led niye koymamışık biz gören? Listur koymuşam, listur. Bir tane dedik balaca o şeyler var ya. Ne de onadı, o yumru. Aa, balaca listur alsın, problem yaratmayın. Listur koymuşam. Haa, onda, Tale usta. Kuhniye bir tane o balaca seyri oldu, seyri kuhna açıyor. Çölün lambirini vurduk tabi. Ya onu bağlayacağız, o Hasan. Onu özümüz bağlayacağız. Çölün ışığını, Elgin. Ha, ha. Ha, çölü bağlayacak özleri. Elgin deyir bağlayacağım, iki tane led alasın çölü. Şöyle iki tane led alasın. Biri sende burada ne kadar kutu atır, razetka lazımdır. He he. Bir tane elə bir sen elave elə şöyle bir tane qadan alım. Tülpan koyulsun. Tülpan bir tane balaca cüzgü sen canan. Yaxşı ya. Balaca bir tane cüzgü sabın qabıyla bir yerde. Listurdaki bir tane sen otağa yüngül o üç gözlü lamışkalı oldu. Üç lamışka, dört lamışka. Bax da indi otağın kvadratından. Ha, otağ yeçedi, otağa biraz yeçesin götür, kunya balacasın. Dört gözlü al, dört üçgeli al, lamışkalı al. Ha, beş tane al. Ha, beş tane, dört tane al, fark gelemez orada, büyük rol oynamır, 5-10 man fark gelir. Kadanam, sabahlarım dörtte sürer gözleyeceğim burada. Yaxşı. Oldu kadan alırım. Ha, oldu yüreğine kurban, oldu. Kahraman da sevin. Kahraman bak pulunu gönderirim. Seyf her gün. Ha gönder gönder. Kahraman pulunu gönderirim sevinsin. Ölüm bir tane kabağa bırak. Sözü böyle bırak. Komanına hazır şapka alalım dedim sonra. Kabağa bir tane.
Səhərdən qabaq. Alo. Qəhrəman, salam qaqa. Əleykümə salam. Nətərsən, vəziyyət sağ. Çox sağ ol, siz nətərsiniz? Sağ ol, deyirəm bir həvədə nə olar ki? Aa, qəhrəman, o pulun vaxtını uzatmaq olar, bir, o, belə bir həftədə uzadaq da, iki həftəyə verək. Əməzəmə, pul deyəl, mən əməzlər. Deyirəm qəhrəman, bir dəfə də, ömrümdə bir dəfə də, sən mağaz zəng eləməmiş deyirəm ki, sənə pulunu verəm, düşəm Guinness-in rekordlar kitabına. Öpürəm sənə, Allah sizi var eləsin. 501 idi də. 500, kartasım onda olayıb qamayona. Hansı karta göndərəcəksə, at 500 göndərəcəm. Yaxşı qadana, matramı. 500 manat göndərəcəm. Oldu. Qadana, onu sil, qəhrəman, onu sil. Yaxşı. Bu 500-ü sil, indi Taliyyə üstə sabah gələyə, saat 4-dən, 5-də sənin yanına. Ona nə lazımdır, ver qadanalım. Fakturasını da göndərmə, həmşək kimi də, yəni minimum qiymətlərinə. Sən, bax, mənim canım. Ucuz qiymətlə, həmşə nətlər vermişsən, minimum qiymətlə. O nə sən olacaq, məllim? Onu da ki, elə, ola bilər, elə həmən gündə verərəm. Allah köməyən olsun. İndi həmən günü verməsəm, səhərisi bürsün, yəni 2-3 gün çəkəcəm. Uzaq başı 250-300 manat eləyər, məailə gəlir. Yaxşı oldu. Listurdu, 2 dənə listurdu. Bir də tülpandı, düzgülü. Aydındır. O tülpanı da səncəni qoydur, çox bu bahallarına götürsə qoyma. Yaxşı. Ustaların çoxu yaxşı. Rahatçılığa görə qaçır bahalı şeyə. Rahatçılığa görə, ha, amma əslində. Eyni şeydir. Fəsa, sadəcə orada 1-2 dənə boltu tez bağlasın deyə gedir 250 manatdan yapışır. Hə. Özüm nəzərində saxlayırsam. Oldu, kartı göndər, bir dəqiqə 500 manat göndərim. Oldu, narahat olma. Oldu qardaş, oldu. Sağ ol. Süy, qəhrəman da belə sevindirdik. Bir anda sevindirdik. Arıq qız, bu büyük sevindirir ancaq. Oo, dilim tökülsün. Süy. Pulqan danışdınsa Elgünün ən elə. Mən çox istəmirəm, amma ta keçmişəm başqa variantə. 20 manat, 30 manat. 20 manat, elə pul istəyirəm ki, mümkünsün iştiyat qazıram. 20 istəyirəm, amma gündə 20 dəfə istəyirəm. Əyo, bir dəvə istəyirəm. Elik, Vəfa qardaş deyir ki... Vəfa qardaş deyir ki... Elginə məndən soxuluq salamdır, o ürək. Allah canını sağ eləsin. Ölənlərin insan olsun. İnan, dilimi qaldırıqda. Yarım metr çıxmış çöləyə. Su da içmirəm. Elə Ruslan deyirdi ata, su deyirdim Ruslan, az qal, yarım satır, bir satacaq, sakitən bilə satacaq. Rafiq yanımda olunca cimlə pul qoymuram. Bax, siqareti aldırır, konturu aldırır, biz onu aldırır. Düşəndə də deyir ki, məndən narəz qalmadın. Allah canına sağlasın, bir Rafiqimiz var, da ona qulluq edəməyənsən, kimə qulluq edəcək, hayır iş. Tamam, ürək. Bir dənə Rafiq var da, 5 dənə deyil ha, qədirin bilmək lazımdır. Gərək olunmaz o qədərim belə, yallah uzaq eləsin. Səhv demirəm ki, Rafiq. Bizdə adət deyir, öyrəndən sonra adamı qədərim bilirik. Sən səhv danışmazsan. Bizim olsa qanımızadır. Sağlığında bilmərik. Həməşə öyrəndən sonra deyir, yazıq. Hayf. Yaxşı olar. Hayf. Deməli, gələn boya tuvalet sarıblar bizi. Zaman əmi. Salamlayıram buradan Zaman əmini, Zeynal əmini. Allah həmişə qapısında toy, gözəl günlər qismət eləsin. Hörmətli izlədilər. Nəysə, Rafiqi də götdük. Gedəndə yolda su, siqaret. Toyda da gedən kimi bizə qəşək qulluq. Zeynal, Zaman əmi hərəmizin cibimizə 50 manat, üzümüzdən, gözümüzdən öpüb. Rafiq neynəsə puldan 1 manat xərcləmədi. Araya saldı, elə mən pulumdan xərclədi. Eyb yox, qardaşdır Rafiq. Nəcə, gələndə təzdəndən bu yevlağın içində düşdük mağazına, siqaret, su, mu, ora, bura. Gətirib Rafiqi evlərinə salanda Rafiq qapını açdı, dedi qaqa, məndən narazı qalmadız ki. Öz-özüm otdum fikirləşdim, dedim bu, niyə, biz sən, sən bizdən narazı qalmamalsın əslində ki, otduğun yerdə apardıq, yedin, içdin, gəzdin, cibinə pul qoyuldu. İnternetimi yürürəm, mən narazı qalmayacaq. Rafiq, mənim telefonu çıxmaq var. Rafiq, internetin
7 manat 6 manat 50 qəpik 7 manat 7 manatını 7 yox 8 manat 50 qəpini Padolistan qardaş göndərib. Nə qədər qalır? 500 rubl da gəlsin Rafiq, internetini vuracağam. 15 manat əl. Sən vur gələcək. Yox, mən o riskə gedə bilmərəm. Başım daşdan daşa dəyib Rafiq. Heylə kontrolə çox vurmuşam, gəlməyib. Tək məndən gəlməsin. Ana sən. Deyil, tək hesablasan bəlkə də 150 manat sənin mal kontu verəcəyəm. Rafiq bir də verin telefonla apardıq yedi, içdi. Gözəl də qulluq, mulluq. Təzə telefonu alıb 3 gündə alıb 600 manata. Bir də belə qəşəb batır. Tərtər yolunda Rafiqi hissləndir. Rafiq telefonu nətər yerə çırpsa yerdən qığıldım qalxdı. De oğulsan gəl Rafiqi tərtərdən bəldəyə gətir. Nəysə, Rafiqi boynun qucaqladım, dedi mənə Rafiq, niyə belə, niyə heylə, dedi araldır, bir dəqiqə vuracağım sən. Əlində də bir balaca bir şey var, dəmir parçası. Nəysə, biləm ki, bu adam telefonsuz dəyanası şey deyil də, həyatı boyu dəyanası şey deyil. Səhər getdim buna, yalan deyiləm Rafiq, sən bu atayın o qəbri. Səhər getdim buna, həmən telefondan birini aldım, 600 manata. Aldım, getdim, verdim, dedim Rafiq, telefonu verirəm, amma sən canım, sən canım. Yəni zəng eləyəndə gəl böyründə kömək elə heyvanlar kəsməyə. İndi 5-dən 3-dən kimsə göndərirdən ha. Heç olmasa yavaş-yavaş telefonu pulundan ayda bir 30-40 manat kömək eləyirəm o. Rafiq dedi mənim gözüm üstə. Nəysə 2 gündən sonra heyvan kəsdik. Rafiqə zəng elədim, gəldi. Aradan bir gün keçdi. Bir də zəng elədim, gəldi. 3-cü səfər Rafiqə zəng elədim, Rafiq telefonu götürmədi. Nəysə dalınca uşaq göndərdim ki, bəs dur gəl Rafiq dedi mənim ona borcum var ha. Mənim kefim istəyəndə gəlirəm, istəməyəndə gəlirəm. Dedim yaxşı Rafiq, sən deyən olsun. Hə, Rafiq elə söz deməz. Sən elə deməz, amma ona oxşar bir söz dedi. Mən də başladım yavaş-yavaş telefon pulunu ödəməyə. Səhv deyirəm sən o atağın yoru. Hə, bir də hələ də Vida Adəmiyə bunun borcu var. 250 manat mağazin Vida Adəmiyə. Mən buna elə bir kamerada baxdım, mağazinin kamerasında. O vaxt mənim mağazinimi Vida Adəmi işlədirdi, kamera işləyən vaxtı, televizyada baxdım. Nəcə, Vida Adəmiyə bunun 250 manat borcu var, onda qoyunun biri 120 manat idi. Vida Adəmi 3-3 ayda bundan pulunu ala bilmir. Rafiq pulumu verir, Rafiq deyir, verirəm, Rafiq deyir, verirəm. Bir gün Rafiq nəcə tükana girib sigaret almağa, Vida Adəmin də tınçıxan vaxtı. Ticarətçilərin arada bir tınçıxan vaxtı olur da. Nəysə, Vida Şəmində bir 70 santılı bıçağı var, yağ bıçağı. Nəysə, Vida Adəmi dedi ki, gördüm, videoda baxıram ha buna. Gedib elə bir tükanın kamerasından götürüb buna baxıram. Vida Adəmi buna dedi ki, mənə niyə pul mu vermirsən? Rafiqə dedi ki, Vida Adəmi, biraz yavaşlanır, sən böyüksən. Yəni, məsafə saxlayaq. Nəysə, Vida Adəmi hirsləndi, and olsun Allaha, əl atdı o yekə bıçağı Rafiqin üstünə. Rafiq deyilən qisim 1 milli santı tərpənmədi ha. Dedə səni burada vuraram, Rafiq dedi vursan məndən böyüksən. Nəysə, Vida Adəmi bıçağı yerə qoydu. Dedə sənə xəbərim var, mənim səndə 2 dənə qoyunum yatır. Mən o 250 manata 2 dənə qoyun alıb saxlasam, nə qədər pul qazanardım. Bizə də onu deyir ki, Rafiq, Vida Adəmi narahat olur, qoyunlarını etibar edərlər. Andal Allaha, dedi ki, Vida Adəmi narahat olur, qoyunlarını etibar edərlər dedi. Verdin Rafiq mən ölüm o pulu. Vida Adəmin 250-sini verir, yox durur. Yox, deyirdim. Durur. Qoş, belə boyun et, yenəndən sonra verir. Bir torba məsələ olmuşsun, bir torba 7 nəfərə. Nəsə, onu danışmışam bura. Onu qaytardım, aldım onu. Hemen torba aldım. Aldım, hə. Oğraş sağlam. Əsrin olacaq, o maraqlıq alıb, arendeyi vermişəm. Nə torpa var? Vay, Rafiqin hektar yarım torpağı var, el gör. Hektar yarım torpağı paçlı işte Sovet İttihamıya satıb. Torpağı satır, eşimə sərət vermir. Deyir söz-sözdə, mən sözə, kişi sözdür. Zambada da torpağı gətirir, 2500 manatını verir, 2 ləkir, 2 ləzora Rafiq var ki, başqa adam torpağı kötən salıb. Bunun mağa borcu var, mağazində də, nə? Nəysə, Rafiqin də həmişə borcu maksimum olardı 50-60 manat. Da siqaret kontur. Qardaş, bu borcu qaldırdı 250 manata. Da 250-də dayandım. Rafiqə dedim ki, Rafiq, bax pul çatmalı da qaqa. Sən mən də malı nisiyə götürürəm. Dedi, narahat olma, sənə o söhbətdir. Ayın 30-u, 28-i pulun çatacaq. Nəysə pensiyalar verilib.
nisələr yığıb oxta boyun pulun göndərirəm. Rafiqə zəng elədim, Rafiq, hardasan dedi, evdə. Dedim, gəl o borcu ver də qaqa, bax indi aramızda münasibət var, pozulma. Dedi, narahat olma. Bir çay gətirdi, gəlirəm. Yerə deyəndə ürəkləndim sənin. Nəysə, bir çay gətirdim, o polad eləmdar ki gəlir ayağının səsi gəlir, tak, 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 tak. Mənim də dükkanımın yeri kafeldi, qəşək duflu, Rafiqdə ömür boyu duflu gibi. Rafiqdə belə də postlananda çox belə qeyri-adi yeriş yaranır bunda. Nəysə, qapı açıldı, Rafiq gəlir. Aramızda elə bir 6 metr məsafə var, o 6 metri Rafiq hardasa bir dəqiqə yarıma gəldi. Düz gözümün içinə baxa baxa, pramvay ha. Gözümün içinə baxa baxa, dedi nə qədərdir borcum? Gözlərimə işıq gəldi. Dedim Rafiq, bilirsən də 250 manat. Qurana and olsun, əlin atdı dal zivinə, çıxartdı 5 dənə 50-liyi, dedi sil. Nəysə, borcu sildim. Şübhəli gəldi də ama, dedim Rafiq, sən canı bundan məsələdir, dedi sakit dur. Dedim nə məsələ, dedi sənə lazımdır, borcun lazımdır, borcunu sil. Nəysə, borcu sildim. 2 gündən sonra yenə Rafiq başladı nisiyədən götürməyə. Dedim Rafiq, indi nə ilə verəsən? Dedi, sənə nə lazımdır? Sən yaz ayın axırı, pensiyada bana bir dənə zəng elə. Bu da 80 manat pensiya alır. Mənim də heç nədən xəbərim yox. Nəysə, ikinci ay gəldi, 250 manatda dayandırdım. Rafiq borcu, hə, gəldim. Belə Rafiq 4 ay, hər ay gətirir 250 manat borcunu ödəyir. Səssiz, səmirsiz. Ay, öz-özümə məhətlər qallam, qardaş. Bu işləmir, gücləmir. Bu, aldığı pensiya 80 manatdır. Bu, nə tər olur bu 250 manatı gətirir, dediyi gündə də verir. Nəysə, bir gün evdə oturmuşdum, gördüm Məşəd Fırdınıqda ağaç səs gəlir. Ad çəkməyəcəm onsuz da. Gördüm nəysə, qırğın səs gəlir. Ey da, o onu lapatqa ilə vurur, bu bunu lapatqa ilə vurur. Traktorist qaçır. Yürüdüm Məşəd Fırdınıqda sahəyə, gördüm traktorist kötanı sahənin içində qoyub qaçır. Aya, balamızdan da mənim heç nədən xəbərim yoxdur. Aya, bu traktoru qırmayın. Aya, mənim heç nədən, mənim bədbaxın oğlu hektara 5 manata işləyən adamım. O deyir, mən bu torpağı almışam, bu deyir, mən torpağı. Deməli, Rafiq qardaşım torpağı kreditlə satıb birinə. Ayı 250 manata. Deməli, bu 250-ni də Rafiq qaqam alıb, gətirib verirmiş mənə. Aradan bir 2 ay, 3 ay keçib, bu yazıq bu torpağı alan istəyib ki, gətirə çotan sala torpağını etdirə. Rafiq bu arada torpağı başqasına satıb. Eynə mənimkidə, bu birisi kimi. Belə təsadüfən biri çotanı gətirib, əkdirən zamanı o birisi də gəlib yerə baxmağa. Yerin başındaymış, görür yerin o başındaca çotan yerdə əkir, bir nəfər də traktora nəzarət edir. Bu əlində paya yürüvə, nə qarırsa, nə edirsən, deyib, yerə əkdirəm, buranı rəhmətli Aydınoğlundan almışam. Deyib, sənin başın qası, buranı pulunu mən vermişəm, yücə. Nəsə deyib, nə danışsan, bunlar bir-birini burada veribdilər çombağına, qabağına. Traktor isə bir ağaç, nə bilim, traktorun şüşəsini qırmaq, eləmək. Nəysə, bunlar ikisi də başı, yalı-oylu gəliblər Rafiqin yanına ki, bu nə oyundur bizim başımıza açmışsınız. Rafiq deyib, nə oyun? Deyib, bə torpağın pulu mənlə alıb, buna satmışam. Rafiq deyib, əsas ortu ki, gördün torpağı. Getdin, baxdın. Nəysə, Rafiq deyib ki, ev yox, mən sənin 2000. Neçə yə, Rafiq? Hə, Rafiq deyib ki, narahat olun, mən sənin 1700-ünü qaytaracam. Luci torpağı ver, geçsin, zaman torpağını əksin. Hələ də o kişi sərə öldü də, elə o 1700 dəyədə öldü, görsən onun rəhmətinin qəbrinə də yazıbdılar ki, 1900-1700-ci il. Çünki vəsiyyət eləmişim, mən öləndə mənim qəbrim üstündə 1700 yazarsınız. Keçənəyə aldım, əlm. Hə? Keçənəyə aldım. İndi Rafiq o torpağı, 30 dəfə satmışsan Rafiq. Keçənəyə aldım, verdim arınca. İş adamsan. Dokumentsiz torpaqda, yox bizim adımızda sənətlə. Bilmə, sən dokumentsiz satsan. Mənim 12 sot torpağım var, sata bilmədim. Rafiq maşallah, hektar bir, nə qədərdir? 1 hektar 75 sot torpağım. Onda yaxşı yerdədir. Torpağı onda. 50-60 detnir bar verən yerdir. Bu dəqiqə torpağın 20 min manat qiyməti. Allahın da olsun. 20 min manat. 50 hektar, 50 nə deyir ona, şey belində. 50 setin. Baya, çuğunduru yemişdilər. Çuğunduru yığışdıra bilmirdilər. Rafiq, indi kimdədir? Elə bir münasibət olduq adamda, elə buna qanunu vermişəm. Çatma yox, ağrı, o istəyir. Arendiya. Elə belədiyənin əliyindən. Yox, oturma, oturma. Arendiya da.
Da de da kardım yok işte. Parada gördüğüm kamerayı nezaret ile de bana. Niye tehdit? Ya don değil stop eler de. Stop eler geldi. Niye yerden bu alsak? Abi. Hörmətli izləyicilər, dəyərli qardaşlar, buradan bir elan nəzərinizə çatdırıram. Əlül arabası ilə bağlı müraciət edənləriniz var. Xahiş edirəm, kimdə Əlül arabası varsa, hər birinizdən xahiş edirəm. Bizimlə əlaqə saxlayın, ehtiyac olanlar var, onlara çatdıraq. İstifadə edilməyən Əlül arabaları. Kimdə var bizə deyilsin, xahiş edirəm. Hayırdır, Marina bibinin kim blok edib yine? Gör qadınam, tapa bilərsən dalğa. Dalğa atlı izləyirdin, gör qadınam. Yürəm, emşə vurdum. Hər şey yaxşıdır. İşte, yaşın kaçır istedim. Ben de işte. Mənim üçün çoxdur, qoy görək. Yara bilmirəm. Qoy, şey, indi mən sana xəbər edəcəm. Oldu, oldu, hələ bilmirəm. Oldu. Videomuzu beğenin dostlar, videomuzu beğenin, her birinizden xahiş edirəm. Beni kimse biz vuranda evin yakışır. Rafiq, neye deyirdin qaqa, hamısını vuracağım? Yo, üstü deyirəm, buranı deyirdim. Ha, şey, lambiri vuracaq da. Sabah başlayacağım onda, bugün emicasını vururam. Eğer ki öz şımaç tatlaştıram da, şokkayla işlediğimi bəri başdan vururam deyirəm. Kim vurur? Ha? Özü. Özüm vurur. Saç kırıp. Saplığın yeri şey. Sert de ölüydü. Prostu. Düzeldeceğim daha sık. Geçen şey. Sivir tahtadan tırmağın değilsin ha. Küreğin az adına girebilirim. Ondan sonra tutabilirim. Allah koçun havası imkanım olan dedim. 5-10 alacağım. 5-15. 4 tane de Allah koçu. Turba alacağım. Ne havası yoksa indir bir dakika küreği ona yeni yaptı. Bağladı. Hamsın bağlamışsın. Sırların hamısını divara müsmadik bağlamışız. Gecdi ama gerek vaxtında doğru yardımcı. Şükür doğru sıra. Allah'tan güzel günler arzuluyorum. Her bir kızlarıma, oğullarıma, kardeşlerime, bacılarıma. İkinci köşe çıkıyor. Üçüncü köşe çıkıyor. Bu bir. Bir de ha. Sol ayağında ne dedim adına bir yer. Ne? Dedim dalga. O kim ne okuyordur ya? Kim eriyi bilmiyorum da monitörlerden. He, monitörler düşmesi. Mobi yerim sen oynayın. Thank you.
Yine o telefonla gir, sen de ben gir. Nasıl okur? Ha? Ama sen de ben gir. Kameraya zarar etsin olur. Alakım, sen seviyorsun. Evet. Ne gayrı. Sen mi 23 mat harcı var? Ömrün yoksa 23 mat harcı var sende. Yok yok bebe. 23 mat harcı var. Harcın ama niye 23 mat? Yani 10 madık sütkeye kapat. Ha? 10 madık sütkeye kapat. Yani narda bir sen ne dedi? Bir ses verir ama narda ile bir günüz 9 GB verir WhatsApp suyun. Yine de 12'den seher 6'ya kadar limitsiz. Ben ne aldım bu işleden ben? Yok ben işletmem ama kadar internet götürdüm. Ağacın yakşıdır. Yakşı diye iyi ömrem. Çoktan satışa çıkmak edin. Gerek tez alın. Ben şimdi simle götürdüm. 12 maat 50 GB'ye 30 GB. 30 GB ben görürüm burada. Ben görüyorum. Ben 5'er adam, 5'er diyor ama. Bilirim de ona. Ben de takçı merkezim. Mama görür sahibi de o ev kaldı. Oturdum. Başımı kaçıram. 50 götürdüm ha. 50 göre. 50 görür ya 30 maat. 30 maat. O 20 maat bir ayda 8 GB şimdi bir şey var 24 25 maata ben 2 defa 30 GB götürebilirim 60 GB götürürüm istiyorum baya şimdi bak bu Rus götürüyor var ya şimdi mesela şimdi 10 maata 40 GB düzlüğü taş şartlarım da bak verersen kadar onu da vururum bir dakika görme 10 maata 40 GB görme de 40 GB 10 maata bir kere elinin altında bir kere kimse tutar hangi günü bir yerden alacağım geçen nömrü alalım. Yaxşı. Sizə nə nömrə aldı? Nə qədər bir 10 manat nömrə alsan? Qiymətə bax. Hə? Nə düzəldim? Gözə bir dənə düzəldim. Vurmusan? Kaçdı. Abi nömrə 3 manat da Rafi. Nömrən varsa. Elə-elə nömrə işlə. Mən baxım. Nömrən varsa 20 manat başa gəlir. Nömrən yoxdursa 23 manat. Qiymətin 10 manat kontra desin. 10 manat. Bu 10 mat kontrol var. Bu hobocu yiyor. 10 mat 10 mat kontrol var. Buralar çekebilersen de var. Evet. Buralar. 3 mat var. Biraz ben de bundan alsın. Bırakın bu da bir. Şöyle bir blokun. Hani bir rezilden şöyle söyleyeyim. Orada bir kasak var. Orada bir nasıl mal. Yedi bağlısı. Biz deyelim biz sen yapıştırız. Yok açsın lazım bağlısı. Lanın aç üstüne. Benim hatırı bir makine istiyorum. Aa. Yok yok. Yok yok. Bizim telefon var. Yok. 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 Nerede gitsek lan? Tebeliyem var. Bana seyrede 15 maaş satıyorum. Geçen de kalan ömür alalım hemen. Uzun bir yaşam. Bir dakika uca buraya. Bizim bu bayramda. Kaç işte. Sıra. Stop. Stop. Bizim bayramda. Bir dakika uca buraya. Sen benim sıcaktın. Bu ahnada geldim. Ne yapayım ne demek ki? İşletmiyor mu? Akşam sen fırladın. Akşam fırladın.
Ben de şimdi gelmedi. Ha geldi. Şehir. Bakıma girelim. Bakıma girelim. Bakıma girelim. Ne oldu ki yaptın? Yaptın mı? Ne dediniz? Dediniz. Ne oldu? Bir daha basacak. Bir daha basacak. Paylaşmak da olmadı. Baktım aldım ben o 21 milyon. Dokuma. Abone ol. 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 Her şey tedarik yani. Neler Rafik? Rafik. Bir takmıyor. Kuafsız Ali her şey tedarik yok. Taki. Sende de geçe çaydan rastgeyin. Verin. Salam Melek. Salam. Aleyküm selam. Buraya mısın? Yine oldu. Hörmətli izləyicilər, videomuzu bəyənin, hər birinizdən xahiş edirəm. Videomuzu bəyənin, nə olar, bəyənin bu videonu. Ay dostlar, ay dostlar, bu cür gözəl video çəkib göstəririk. Amma baxıb bəyənməyənlər çoxdur. Ay sakit qardaş, bu dərdi kimə deyək? Bu dərdimizi kimə deyək? Bu çəkilişləri bəyənmirlər. Bəyənin dostlar, bəyənin sizə qurban olun. Bəyənin, xahiş edirəm. Bu xalqımızın, bu millətimizin xeyirxəhçi insanlarının gördüyü bu möhtəşəm gözəl işlərdir. Mənim əzizlərim, mənim qardaşlarım, mənim bacılarım, soydaşlarımız, vətəndaşlarımız. Bu gözəl çəkilişləri bəyənin, qoy xalqımız, qoy millətimiz. Xalqımızın bu kimi gözəl xeyriyyəçi insanları ilə qürur duysunlar, fəxr etsinlər. Səhv deyirəm əziz qardaşım. Sənin başına dönüm. Səhv deyirəm qədər. Xeyr, sağ ol. Va, bu gözəl işlərdir, bu möhtəşəm işlərdir. Bir kasıb, bir imkansız qardaşımızın, vətəndaşımızın rifahı üçün biz buradayıq. Onun sosial vəziyyətinin gözəlləşdirməsi üçün biz buradayıq. Hamd ola Allahımıza. Ona görə də belə şeyləri, belə videolarımızı bəyənib önə çıxartmaq lazımdır, göstərmək lazımdır ki, xalq necə olur, millət necə olur. Bu millətin gücüdür, əziz dostlar. Bu millətimizin gücüdür. Qoy xalq dünya görsün Azərbaycan xalqının gücünün. Yəni, millət, dünya, düşmən də görsün ki, Azərbaycan xalqı birləşəndə yumruğu bir yerə qoyanda yumruq. Həqiqətən dəmir yumruq olur. Baxın, 20 dənə ev tikib, uzatmaq, ortaya gətirmək heç bir xalqın, bəlkə də deyərdim ki, hünəri deyil. Bu yeganə xalq, biz Azərbaycan xalqıdır ki, bizim hünərimizdir bu. Çünki biz Allaha bağlı xalqıq, biz Allahımızı tanıyan xalqıq. Bilirik ki, Allah bunun əvəzini verən Allahdır. Allah sizləri var eləsin. Dəyərli qiymətli izləyicilər. Amirin davranışı başı süper olur. Həqiqətən sabah burada tamam başqa bir çəkiliş görəcəksiniz, əziz dostlarım. Sabah həqiqətən tamam başqa bir çəkiliş görəcəksiniz. Hələ vururam, yeriş varım. Hələ vurulur. 300, baxın, hə, əziz dostlar. Birini vurmuşam, ikisini də vuracam. Hə, 300 bir siz nə deməkdir? Yəni 300 vurulandan sonra burada elə bir mənzərə, elə bir parıltı, gözəllik görəcəksiniz. Bəxtiyar Ustayada ürəyim qurban, əziz dostlar. Çünki bax, aynaları, biz bütün işləri belə eləməliyik ki, aynalar şöyle naşlıq olsun ki, heç el gün də əziyyət çəkib kant yığmasın, hə elə?
Həm də ki, nəmiş, nəyəzindir də nəmiş. Allaha and olsun, nəmişlikdə vermişsə. Hə, içəri dedin, içərini bir çəkim göstərim. Çək, hazır. Yoxsa çəkmişəm, bilmirəm, içərini də çəkə göstərək. Təmizləyirlər, qalasın. Hə, təmizlik işi gedir, Allah. Pastorunuzu da qurmağa gözləyirəm, bura yığmışam hazır. Ev nətər olur, hörmətli izləyirlər. Kim istəməz belə ev olsun, yazsın rəydə. Valla, 5 dənə villası olan da istəyər ki, belə bir ev olsun. Yığcan, gözəl, kənd yerində belə bir ev olsun. Hamı istəyər. Hamı istəyər. Valla, bura nə qəz dostu, halaldır bizə. Böyük ailəmiz, sizin ürəyinizə qurban olum. Keçin birbirini qalır, bilmirəm. Keçin, laminat. Gözəl, iyi gözəl. Təmizlərsiniz, meybəl qoyar. 3 gündən sonra. Ay, bir həftədən sonra mən burdan bir sənə çəkişdə çəkəcəyəm. Altın masalar var, çəkdiyim. Ay, mənim izləyəcəyərim bahaya. Özüm ölüm, ləzzət alacaqlar. Elşən, sağ ol, Elşən, sağ ol, Elşən. Elşən, sağ ol, Elşən. Çəkişlərə baxıb ləzzət alırıq deyəcəklər, Quran and olsun. Bir həftədən sonra emeyi bir gələcəyəm. Burada qalınat deyək, sağlam. Hədiyələriniz var mı? Hə, var, var. Məyyən dibəklər var, qalınat sat deyək. Onu olmaz ki, laminatdan sonra vuranım. Bu ne bir şey? Yo, yo, laminat emisiyonu sonra kabak var mı diye sonra vurmalı. Onu da ne yapacağız? Ev değeri bir beşik. Yok, laminattan derim, bunu vurup sonra vurmalı onu emisiyonu. Yok, ama o bakar ki sabıra düşer. Ha, ha. Başa düşdüm, başa düşdüm. Allah böyük ailəmizi qorusun, kimizə dəstək olub, kimizə yardım edib. Allah hər birinin canını sağ eləsin, cibini dolu eləsin, ruhsunu bol eləsin, Allah var eləsin. Çox sağ olun, var olun ki, bu günlərin biz rahat gündə yaşayırıq. Allah razı olsun hər birinizdən. Allah can sağlığı versin hər birinizə. Çox sağ olun. Təşəkkür edirəm. Hörmətli izləyicilər, sağ. Xatırlatma edib videomuzu yekunlaşdıraq. Sakitin evi ilə bağlı. Gördüyünüz kimi qalıqdır mətbəğimizin mebeli, mətbəx mebelimiz. Bəs salam, mətbəx mebel, qazımız, ışığımız və evimizin deməli, soyuducusu, evimizin, əziz dostlar, bir şifalərimiz olsa gözəl olar. Yəni, firvizəyə sonraki işdir, yəni vacibləri mən qabağa sallam, vacibdən vacib soyuducudur, şifalərdir. Deməli, yataq dəstidir, əziz dostlar, bir hədəf qoşa yataq dəstidir, ən vacib bunlardır. Yorğan döşəklə bağlı problemimiz aradan qalxdı, evimizin pərdələrlə bağlı aradan qalxdı, sağ olsun. Almaz birimiz evimizin yorğan döşəyini hamısını özü sardı. Bizim qalan məsələlərimiz, ən vacib məsələlərimiz yataq dəstidir, soyuducudur, işvanerdir. Bunlar ən vacibidir, indi qazın işığın pulunu ödəmişik. İşıqla bağlı problemimiz yoxdur. O pulun içində sayğac da vardı. Bəli, bəli. Eviyə qədər çəkiləcək. Bəli, bəli. Ha, qaldı bizim qazımız. O da nə qədər? 500 manat. Hə, 500 manat. Ona da olsa, əziz dostlar, yəni bu ailənin problemi demək olar ki, aradan qalxmış olur. Ondan sonra ailə özü işləyəcək, hasarını çəkəcək, qapısına heyvan da alacaq, toyuq da alacaq. Əsas odur ki, biz bu ailəni hörmətli izlədilər. Boğularkən yaxaladıq. Bax, sanki bir çayda, axan bir çayda boğularkən biz bu ailənin harayına çatdı, sudan çıxartmışıq. Sudan çıxartmışıq və deyirik, gedin, həyatınızı yaşayın, boğulmuyun. Allah canını sağ eləsin, Allah sizi. Valla, möhtəşəm bir işdir, əziz dostlar. Möhtəşəm bir, gözəl bir iş görüldü bu ailə üçün. İnan Allaha, ən sabah, ən vacib. Yəni, bunlar ən nəfədir həssas kateqoriya aid olan ailədir. Yəni, Bərdə rayonunda axtarsan, nəinki Bərdə rayonunda, Azərbaycanı axtarsan belə bir pis vəziyyətdə yaşayan ailə tapmaq qeyri-mümkün olardı. Varsa da bir-iki ailə var ki, bu vəziyyətdə. Biz yaxşı ki, tapdıq, yaxşı ki, aradıq, yaxşı ki, qısa bir müddətdə, yaxşı ki, axsaqqallarımız, başda İlham Əmir, digər qardaşlarımız, yaxşı ki, qərar verdilər ki, dərhal bu ailəyə köməkli eləyək. Allah razı olsun, əzizim, Allah canını sağ olsun. Amin inşallah. Allah hər gün düşünməyəsin. Allah. Buyur da keçin, qaranız düşməsin. Buyur da. Sakitin yanına keç. Allah hər birinin düşünməyə olsun. İkimizə dəstək olur. Maddi mənəvə. Allah hər birinin qazancını qorbəsin inşallah. Bir eylülər min götürsünlər inşallah. Çox sağ olun. Çox çox çətin bir vəziyyətdəyik. Həqiqətən də. Allah min qat əvəzinizi versin. Çox sağ ol ki, həm sən də gəldin bizi. Çəkdin. Bütün hamıya tanıttın, hər köpünün çox çəkin vəziyyətdə idik biz. İndi bu günə min şükür.
Allah hər bir kəsin canını sağ eləsin. Kimizə dəstək olur. Allah min dəfə əvəzlərini versin. Təşəkkür edirəm. Allah razı olsun. Hörmətli izləyicilər, video çəkilişimiz başa çatdı. Yəqin ki, video ürəyinizə oldu. Dünənki videomuz da uzun oldu. Bugünkü də uzun oldu. Baxdınız, şad oldunuz. Ürəyiniz açıldı. Bizim də ürəyimiz açılar ki, videonu hər kəs bəyənsə. Hər kəs bəyənsə. Ergün ustamızın da əli qolu ağrımasın. Burada həqiqətən Ergün qardaşımız, Ergün ustamız. İndi deyirik də zarafat deyirik. Birdən Ergün ustamızı cırnadırıq da, amma həqiqətən Ergünün layihəmizdə böyük rolu var. İşlərimizin aparativ görülməsində qısa bir müddətdə həm də daha keyfiyyətlər. İndi qapını örsən bir dənə, o şununu götür. Bax, biz baxırıq həqiqətən görülən işə ki, nə gözəllikdə, nə keyfiyyətdə Ergün ustamız burada iş görür, iş ortaya qoyur. Hər birimiz də bunu bəyənirik, sevinirik. Yəni, işlə bağlı bizə nöqsan gəlmir. Usta işi ilə bağlı. Arada olur, məsələn, bir anlaşılmamazlıq olur. Onda sağ olsun qardaşlarımız, bacılarımız diqqətimizə çatdırırlar. Bax belənçi, əziz dostlar, bax belənçi. Sabah isə burada möhtəşəm bir çəkiliş görəcəksiniz. Artıq lambinlərimiz vurulub. Oradan axşamki o çölün işığı yanacaq, daha gözəl olacaq. Sakit. İlham əmi demiş, bu odunları burada mütləq yerin dəyişirsən. Buraları səlgə, səhmana salırsan. O daşı yığırsan, hə? O daşları düzəcəm altından. O daşı yığ altından. Nə edirsən elə, bax burada qadanalaram. Ev təhvil verilənə qədər, bax bu həyat bacada burada bir dənə odun, ocaq görməyim mən. Bax bu torpağa yayırsan çökəklərə, qumu lazımsa yığ meşoqda addelini bir tərəfə qoyursan. Bir həftədən sonra evimizin açılışıdır. İnşallah. Burada bir dənə nəsə lişli şey olsa bir iki mənə nöqsan gərək yox. Bax bu qədər əziyyət çəkirik, bu qədər necə deyərlər ki, biz zulm çəkirik ki, yekunda qiymət alaq. Yəni boşuna iki ay bura gəlib getməyə. Biz bir həftədən sonra bizə əsl qiymət veriləcək. İndi yox. Hər kəs indi bilir ki, burada iş gedir. Görürsən, bu zibillə bağlı bizə nöqsan tutmurlar. Daşın burada olmasına bağlı nöqsan tutmurlar. Ona görə ki, bilirlər ki, hələ burada iş gedir. Amma bir həftədən sonra deyəndə ki, artıq sakitin evi qurtardı. Sakitin evin açılışıdır. Çəkilişdə bunları görəndə hər kəs öz iradını yazacaq. Çünki haqlı da irad yazacaq. Biz dünyaya göstərdik ki, baxın, görün. Xalq necə gözəl iş gördü. Cəmaat 10 min manat bura xərç çəkilib. Bu 10 minin yanında bu qumu, bu zibili burada görəndə hər kəs buna ürək ağrısı ilə baxacaq ki, niyə hörmətsizlik edirsiniz? Oldan baş. Ona görə də sənə bunu tapşırıram. Yaxşı. Ciddi tapşırıqdır. Vaxt elədiksən, imkan olduqsan. Buradan yığım əmi. Bax bu daşı. Odunu elə bilirsən, bu daşı buradan yığım. Bax bu vəziyyətdə yığım belə. Buradan. Hə. Çünki o qara arxı işlədir. Hədə qadanam, yığ odunu səliqəli yox, sara qurban. Hə, indi bir dənə də balta məsələsini təşkil edəcəyik. Yavaş-yavaş odunu da yararsan. Əsas odur ki, bax bu, bax bu qamqalaqları qadanam. Axşam üstü bunu. Hə, buranı qadanam. Vaxt oldu sana, demirəm ayəcə. İndən deyirəm ki, vaxtın olsun. 4 gün, 3 gün ərzində yığ bunları qurtar, sara qurban. Pullu işləri burax bizim öhdəmizə. Yaxşı. Pulsuz işləri sən gör. Yaxşı. Oldu qadanam. Gör deyirəm, get pulla bura nəsə iş gör. Baş üstəmi. Hansı iş ki pulsuzdur onu sənə tapşırıram. Başına dönərəm. Sağ eləsin əmi. Sağ ol. Hörmətli izləyicilər, özünüzə yaxşı baxın. Allah xalqımızı, millətimizi bir-biri ilə mehriban eləsin. Nə qədər mehriban olsa, bir qədər inkişaf edib, bir qədər qabağa gedəcək. Allah da bizim bu birliyimizə, bu mehribançılığımıza inşallah ki bərəkətin daha da çox edəcəkdir. Var olun, izlədiyinizə görə Allah sizləri qorusun, baxan gözləriniz yorulmasın, yazan əlləriniz dərd görməsin, çoxa gözəl rəylər yazırsınız. Həqiqətən rəylərinizi oxuduqsan adam ürəklənir, adam ruhlanır ki, bu qədər bizim arxamızda diyanan insanlarımız var. Ona görə də hər bir zaman siz dəyərli izləyicilərimizə dərin təşəkkürümüzü bildiririk. Uca Allah kəsilən qurbanımızı da qəbul eləsin. Amin.